Salam, hər vaxtınız xeyir olsun, əziz və hörmətli T-Network izləyiciləri. Hər həftənin bazar ertəsi olduğu kimi yenə bugün sizinləyik, bələdçidəyik. Bugün bizim bələdçimiz Dağlıq Şirvan Regional Təhsil İdarəsinin rəhbəri Rövşən Əliyevdir. Rövşən müəllim, xoş gəlmişsiniz. Təşəkkür edirik, Qoşqar müəllim. Çox sağ olun. Bu cür tədbirlərin keçirilməsi üçün sizə minnətdarlığımızı bildiririk. Çox sağ olun Rövşən müəllim. Rövşən müəllim, əvvəlcə belə sizi tanımaq, daha yaxından tanımaq istəyərdik. İzləyicilərə özünüz haqqında məlumat verərdiniz ki, təhsiliniz, kariyeranız və hal-hazırda bu işi icra etdiyiniz zamana qədər, vaxta qədər daha əvvəl hansı işlərlə məşğul olmuşsunuz? İzləyiciləriniz beləcə sizi daha yaxından tanıyardı. Təşəkkür edirəm, Qoşqar müəllim. Mən 1968-ci ildə anadan olmuşam, Lahıc qəsəbəsində, İsmayıl rayonu Lahıc qəsəbəsində anadan olmuşam, qədim Lahıcda. Təhsilimi də orada almışam və dərhal da ali məktəbə qəbul olunmuşam. Ali məktəb bitirdikdən sonra da valla mən öz karyeramı müxtəlif yerlərdə qura bilərdim. Ancaq buna baxmayaraq öz vətənimi, öz yurdumu, öz kəndimi belə danışaq, biraz qısası çox sevmişəm, istəyirdim. Orada bir müəllim kimi fəaliyyət göstərim və orada da qayıtdım. İnan ki, mən ora gedəndə mən bir əsl pedaqoq kimi getdim. Və hiss elədim ki, orada olan şagirdlər ki var, hamısı məni gözləyir. Bilirdilər ki, Rövşən gələcək, belə danışaq. Və mən ora qayıtdım. Mən həmişə belə mülayim olmuşam və şagirdlərimi çox istəmişəm. Onlar da məni çox istəyir. Mən özümlə bir İstili yapardım. Buna bir pedagog kimi, bir müəllim kimi və mənim o vaxtları Allah rəhmət eləsin, Azərbaycan Pedagoji Universitetində çox gözəl müəllimlərim var idi, tədris edənlər, mənə metodikanı öyrədənlər. Bunlar hamısı o yolu mənə o qədər gözəl öyrətmişdilər ki və eyni zamanda mənim orta məktəbdə çox gözəl müəllimlərim olub. Allah rəhmət eləsin dünyasını dəyişənlərə və qalanlara da Allah canını sağ eləsin. Onlar mənə çox maraqlı müəllimliyə həvəs yaratmışdılar. Və mən ona görə də onlar kimi olmaq istəyirdim və qayıtdım. Şagirdlər mənim ətrafıma yığışdılar və çox maraqlı oldu ki, deməli, mən o mühitdə öz karyeramı qurdum. Oradan çıxmamaq şərti ilə. Lahıcın özündə. Bilirsinizmi, mən Lahıcda işə başladım. Köhnə bir məktəbimiz var idi. Odun peçi ilə isinirdi o vaxtlar. İndi Allah cənab prezidenti canını sağ eləsin. Çox böyük gözəl bir məktəb tikib bizə orada hal-hazırda. Açılışında cənab prezident özü gəlmişdi elədi. Yəni bu gözəl bir şagirdlər üçün yaradılmış müasir bir təhsil kompleksidir hal-hazırda. Və şagirdlərimiz də Lahıc məktəbinin şagirdləri bunu çox yüksək qiymətləndirirlər. Nümunə olaraq deyək ki, bu məktəbdən 700 bal toplayan şagirdimiz var. 690 bal, 680 bal toplayan şagirdlərimiz var. Prezident təqaüdçülərimiz var, belə deyək. Eyni zamanda bu il üç şagirdimiz da demək olar. Üç şagirdimiz fən olimpiadasında qızıl medal aldılar, Lahıc məktəbinin şagirdləri. Bunlar böyük bir uğurlardır. Yəni bunlar cənab prezidentin onlara verdiyi qiymətin qaytarılmasıdır bugün təhsilimizə. Mən buna görə onlara təşəkkür edirəm. Yəni mən özümdən danışım, deyim ki, öz karyeramı orada qurdum və xatırlatmaq istəyirəm ki, Lahıcda başladığım iş, belə deyək, ilk dəfə olaraq müəllim müsabiqəsinə getdim, orada qalib oldum. İki dəfə ən yaxşı müəllim müsabiqəsində qalib olmuşam. Belə deyək, sonra bu bildiyiniz kimi uyğun qərara uyğun olaraq qrant müsabiqələri elan olundu. Orada üç dəfə dalbadal qalib olmuşam qrant müsabiqəsində. Lahıcda işləyə-işləyə fizika dərslərinin müəllifi olmuşam. 6-cı sinifdən 11-ci sinifə qədər hal-hazırda o dərslərin həm müəlliflərindən biri mənəm. Eyni zamanda qeyd eləmək istəyirəm ki, əməkdar müəlliməm. Çoxlu layihələrim var, bunları sıralamaq fikrində deyiləm. Yəni, ne eləmişəmsə, mən Lahıcda eləmişəm. O baş məktəbdə eləmişəm, oradan çıxmamaq şərti ilə. Orada oturaraq bunları həyata keçirtmişəm. Və qeyd eləmək istəyirəm ki, indi düzdür, mən ondan sonra Lahıc Bələdiyyəsinin sədri işləmişəm. Ondan sonra İsmayıl rayon təhsil şöbəsinin müdürü işləmişəm. Və indi hal-hazırda Dağlıq Şirvan Regional Təhsil İdarəsində rəhbərliyə edirəm. Qeyd eləmək istəyirəm, sadəcə olaraq bütün bu göstərilən belə deyək, etimada görə mən rəhbərliyə öz minnətdarlığımı bildirirəm. Həm də Rövşən müəllim, sizin
Bir mənada kariyeriniz mənə İmmanuel Kant'ı hatırlattı. İmmanuel Kant elə doğulduğu şəhər olan Almanya'nın kiçik bir qəsəbəsində doğulub və dünyaya da gözlərini orada yumub, amma dünyanın ən böyük fəlsəfi cərəyanlarından birini yaradır. Həqiqətən eşq olsun sizə. Çox Teşekkür ederim. ilham verici kariyeriniz var. Ümumiyyətlə, İsmayıllı rayon təhsil şöbəsinə rəhbərlik etdiyimiz illərə nəzər salsaq, İsmayıllı'daki məktəblərin nəticələrində bir xeyli irəliləyiş olduğunu görmək olar. Ən diqqət çəkici nəticələrə toxunaraq, bu nəticələrə necə nail olduğunuz barədə hansı xüsusi məqamları vurğulamaq istərdiniz? Bu bizim üçün çox maraqlıdır. Necə oldu ki, akademik nəticələr yüksəldi? Qoşqar müəllim, deməli biz birinci növbədə xatırlataq ki, İsmaillıda ümumiyyətlə təhsil mühiti yaxşıdır. Bu, məndən öncəki illərdə də Allah rəhmət eləsin, Fərman Bəşirovu, ondan başlanmış bir gözəl təhsil mühiti qurulub İsmaillıda. Sonra bunun davamçıları olub və mən də onlardan biri olmuşam. Mən İsmailliyə gələndə ilk öncə deməli öz praktikamı, belə deyək ki, təhsil praktikamı orada bir neçə məktəbə tətbiq etməklə başladım. Bu birinci mən baxdım ki, hansı məktəblər ən zəifdir. Bunlardan başladım. Ona görə ki, yaxşı məktəblər, onsuz da onlarda kollektiv qurulub, yaxşı direktoru var, belə deyək, direktor hamısı yaxşıdır. Yaxşı pis ayırmayaq bunları. Sadəcə olaraq, yəni işin yaxşı qurulmasından söhbət gedir, bir də işin zəif qurulmasından söhbət gedir. Deməli, bu gördüm ki, yaxşıdır. Ancaq bəzi məktəblər, hansılar ki, zəif idi, biz onlardan başladıq. Və bu zəif məktəblərin bir neçəsi mən sizə sadalaya bilərəm ki, onların gözəl direktor işi və gözəl kollektiv işinin nəticəsi olaraq bugün, bu ilki ildə yüksək nəticələri var. İstər fən olimpiadalarında, mən bunu qısaca qeyd edeyim ki, İsmayıllıda hal-hal bu il 11 şagirdimiz Respublika Fənn Olimpiadası medalçısı olub, 11 nəfər. Bu böyük bir uğurdur bir rayon üçün və eyni zamanda 2 nəfər şagirdimiz isə Rus sektoru üzrə 2 şagird. Yenə Rus dilindən Respublika Fənn Olimpiadasının qızıl medalçısı olub. Və bu 2 uşaqdan maraqlısı odur ki, bir nəfəri Lahıc qəsəbə tam orta məktəbinin şagirdi Zeynəb adlı qız da 9-cu sinifdə oxuyur. O həm dil ədəbiyyatdan qızıl medal alıb, həm rus dilindən qızıl medal alıb. Və eyni zamanda region üzrə 9-cu siniflər arasında buraxılış imtahanında ən yüksək bal toplayan şagirddir. Yəni, qeyd eləmək istəyirəm ki, artıq bu rayonda təhsil mühiti qurulub. Artıq burada ən zəif məktəblər belə nəticə göstərməyə başlayıb. Onlar gəlir ki, orada rəqabətçilik var məktəblər arasında. Mən onların qarşısında müəyyən məqsədlər qoydum. Bunlardan ən əvvəlcisi, birincisi monitorinqlərin aparılması oldu. Şagird monitorinqlərinin aparılması bütün siniflər üzrə. Və onun nəticələrini təhsil şöbəsinə yığdım. Görək ki, şagirdlər necə fəaldılar və bunlar hansı pillələrinə inkişaf edirlər, harda zəifliyi var, hansı fənlə yüksəkliyi var. Və mən bunları elə bir istiqamətə yönəltdim ki, birinci növbədə tapşırığım bu oldu ki, buraxılış imtahanlarında biz yüksək nəticə göstərməliyik. İstər 9-cu sinif üzrə, istər belə deyək də 11-ci sinif üzrə. Bu birinci bizim planımız oldu. Ona görə ki, bizim planımız əsas buraxılış imtahanlarını yüksək verməkdir. Mən bunu hamıya da tövsiyə edirəm ki, məktəblərdə hamı çalışsın ki, onların şagirdləri buraxılış imtahanından iki qiymət almasınlar, yəni yüksək qiymət alsınlar. Belə. İkincisi bizim ən əsas məqsədimiz Respublika Fənn Olimpiadalarında qalib olmaq oldu. Ona görə ki, İsmaildə yaxşı təhsil mühiti var, yaxşı bacarıqlı müəllimlər var, yüksək intellektual səviyyəli şagirdlər var. Nəyə də görə olmasın, niyə də olmasın? Bu çox maraqlı oldu ki, bu il bizdə bütün fənlərdən qalib oldu. Bu artıq bir uğurdur. Bütün fənlərdən İsmaildə bu il fən olimpiadalarının qalibləri var. Bax, bunu biz nail olmuşuq. 2 ildə biz buna nail olduq. Və növbəti bir addım mən müəllimlərin inkişafının daha da yüksəldilməsi istiqamətində müəllimlərlə danışıqlar və gənc müəllimləri yığdım.
Onlarla arıcama söhbətlər apardım, onların müəyyən problemlərinin həllində köməkliyə elədim, məktəblərində olan problem və onları grant müsabiqələrə sövq elədim. Və maraqlısı budur ki, son dəfə olaraq İsmailda 8 grant müsabiqəsinin qalibi biz ortaya çıxartdıq və bu artıq böyük bir, yenə bir ay onun kimi böyük bir uğurdu. O vaxta qədər həmişə 4-3 olurdu, ancaq artıq 8-ə biz onun sayını qaldıra bilmişik. Və mən gələndə Sabahın alimləri müsabiqəsinə nəzər yetirdim. Gördüm ki, İsmail rayonunda Sabahın alimləri müsabiqəsində demək olar ki, bir dəfə bir iş olub və o da heç bir uğuru olmayıb. Sadəcə olaraq biz yığışdıq bir yerə, məsləhətləşdik. Bizim orada çox innovativ gənc müəllimlərimiz var. Mən bunlardan birini Gülvarə Qurbanovanı misal çəkə bilərəm. Gənc bir qızdır, ancaq nə dərəcədə güclü bir qızdır. Məsələn, bu il onun qrant müsabiqələrində birdən-birə 3 kişi qalib oldu. Bu böyük bir uğurdur. Bəli, və bir işi isə Amerika mükafatını qazandı. 2 ildir dalbadal biz Gülnara xanımla Amerika mükafatını gətiririk İsmailiyə. Yəni, bu böyük bir uğurdu qrant müsabiqələri, Sabahın alimləri müsabiqələri istiqamətində. Sonra biz fən müsabiqələrini nəzər yetirdik. İndi bu istiqamətdə hal-hazırda İsmaildə böyük iş gedir, mən buna sədiyim. Fən müsabiqələrində mən inanıram ki, çox qısa müddətdə İsmaildə böyük uğurlar olacaq, Allah qoysa. Digər müsabiqələrdə, bunun sayı çoxdur, 700-dən artıq şagird bir ildə biz digər müsabiqələrdə şagird, rəsm müsabiqələri, digər beynəlxalq müsabiqələrdə, daxili müsabiqələrdə, Qarabağla bağlı olan müsabiqələrdə bizim şagirdlərin, qaliblərin sayı çoxdur, həddən artıq. Bu yaxınlarda da Şuşada da bizim şagirdləri oldu, orada bizim komandalarımız uğur qazanıb, medallar aldılar və s. Yəni, bütün bunlar hamısı o şagirdlərin marağının təhsilə artırılmasına xidmət elədi və biz buna nail olduq. Belə deyək ki, bu yekun nəticələrə görə biz daha bir neçə məsələni müzakirə edirdik. Əsas bizim buraxdığımız şagirdlər kimlərdir? Onlar nəyinə məşğuldular? Təkcə, məsələ ondan ibarət deyil ki, onlar ali məktəb tələbəsi olsun. Onsu da var. İsmailli Kənin 21 nəfər 600-dən yuxarı bal toplayan şagirdimiz olur. Yəni, bu o demək deyil ki, bu böyük uğurdur. Sadəcə olaraq, mən onu qiymətləndirirəm ki, bütün şagirdlər ki, orta məktəbi bitirdi, onlar hərəsi ya ali təhsilli, ya peşə təhsilli, ya qeyri təhsilli, onlar öz işini həyatda tapa bilsinlər, həyatda addımlamağı bacarsınlar. Qoy onlar çevik olsun, qoy onlar həyatın o çevik bazarında öz yerlərini tuta bilsinlər. Bax, bunu məktəbdə biz şagirdə verməliyik və biz bunun üzərində xüsusi proqramlarımız var hal-hazırda İsmaildə. Mən Təhsil Nazirliyinə də çox böyük təşəkkürümü bildirmək istəyirəm ki, artıq bizim iki peşə sinifimiz var İsmailidə. Biri 3 saylı məktəbdə, biri belə deyək, Qalacıq kənd tam orta məktəbində. Mən inandırım ki, çox maraqlıdır bu sinif. Bu siniflərdə uşaqlar o qədər yaxşı maraqlı məşğul olurlar ki, internet səhifələrində də bunlar canlandırılır. Orada olanda insan o siniflərdən çıxmaq istəmir. İnandırım sizi ki, bir nəfər belə onlar dərsdə yayınmırlar. Hər günü 100% onlar dərsdədirlər və çox maraqlı olaraq hətta digər siniflərdən bizə müraciət edənlər var idi ki, biz bilsəydik peşə bunu maraqlı edən insanlar var, müəllimlər var, bu işi quranlar var. Bax, yəni, bunlara hamısına təşəkkür eləmək lazımdır. Ümumiyyətcə, o təhsili quranlar, o uğuru qazanan insanlara hamısına təşəkkür düşür. Çox sağ olun. Mənə gəlir ki, yəni, təkcə şagird məktəbi bitirəndə ali məktəb səviyyəsi yoxlamamalıdır. Onun hansı istiqamətdə, harada yerini tutması mütləq bir analiz olunmalıdır və onlar hamısı cəmiyyətə paylanmalıdır. Bilməlidirlər, tutaq ki, bir rayonun təhsil şöbəsindən bitirən şagirdlər, onlar nə ilə məşğuldur? Bax, bununla maraqlı bir istiqamətdir. Təşəkkür edirəm sizə. Görkən müəllim, həmkarlarımız soruşur ki, ümumiyyətlə, xüsusilə buraxılış nəticələrinin yüksəlməsinə necə nail oldunuz? Yəni, nə etdiniz ki, bu yüksəldi? Çünki bu problemi yaşayan direktorlar var və onlar hal-hazırda bununla mübarizə aparırlar bir mənada. Deməli, bizdə, müəllim, Qoşqar müəllim, bizdə maraqlı budur ki, bizim buraxılış fənlərimizin arasında bizi ən çox incidən xarici dildir. Bunu açıq danışmaq lazımdır. Ona görə ki, burada hansı problem var? Problem ondan ibarətdir ki, bizim orta məktəb kursumuzda dinləyib anlama çox azdır. Bunu sadəcə olaraq müəllimlər təşkil eləməlidirlər. Bir, mən müəllimlərə onların boş vaxtlarında
Əlbəttə dərsi pozmamaq şərti ilə boş vaxtlarında və həftə 2 dəfə olaraq onları anlayıb dinləmə istiqamətində istər telefonla, istər digər vasitələrlə, kompüter və digər vasitələrlə o disklərdən o fayllar, yəni belə deyək ki, dinləmə mətnlərinin qoyulması və onun üzərində şagirdlərin işləməsini təşkil etmişik. Və bunu monitorinq edirik. Deməli, hər 2 həftənin sonunda məktəb direktorunun bir işi də həmin məktəbdə monitorinqlərin aparılmasıdır buraxılış imtahanları üzrə. Və onlar o monitorinq apardıqdan sonra o fən müəllimləri ilə biz görüşürdük və onlarla söhbətlər apardıq ki, qardaş, sənin niyə ana dilindən nəticən aşağıdır? Nədir, neynəmək lazımdır? Bax, digər məktəbdə bu nəticə yüksəkdir. Gəlin inteqrasiya quraq da, gəlin qarşılıqlı dərslər quraq. Görək, o necə eləyir ki, onda yüksəlir, səndə yox. Bax, biz bu istiqamətdə işlədik və mən sizə inandırım ki, bu çox yüksək nəticə verir. Əsas monitoringin aparılmasıdır, Qoşqar müəllim. Gərək, o işin üzərində dayanan olsun və o işi quran olsun. Onu və nəticəni müzakirə eləmək lazımdır. Təkcə nəticəni müzakirə kollektiv içində deyil. Eyni zamanda məktəb direktoru qorxmadan valideynləri çağırmalıdır, valideynlərlə müzakirəni aparmalıdır. Yəni, valideynlərə hesabat verməlidir ki, hörmətli valideynlər, sabah sizin şagirdlərimiz, tutaq ki, Məmmədin atasına deyir ki, Məmməd sabah ingilis dilindən 2 alacaq, ana dilindən 3 alacaq, riyaziyyatdan 3 alacaq. Biləsən, bu artıq yanvar ayıdır, tezliklə imtihandır. Əgər bunu düzəltmək istəyirsənsə, məktəblə gəl işləyəsən, hörmətli valideyn. Gələk sən qarşılıqla əlaqədə olasan, müəllimlərlə, məktəblə ki, sənin uşağın səviyyəsi artsın. Mən inandırım sizə bizdə elə müəllimlər var ki, onlar sözü uşaq valideynin üzünə təmiz deyirlər. Gələndə valideyn görüşəndə deyir, bax sənin uşağın belədir, sənin uşağı gələk tamamilə bu istiqamətdə yönəldəsən. Tam düzgün şəkildə, burada qorxmaq lazım deyil valideynlər və ya çəkinmək də lazım deyil. Bizim bir çox çatışmayan cəhətlərimiz odur ki, Qoşqar müəllim, biz valideynlərlə işləməyi bacarmırıq və valideynlərlə söz deməyə qorxuruq. Direktor özü çağıra bilmir valideyni məktəbə. Ancaq bunu bir dəfə çətin olacaq, 2 dəfə çətin olacaq. Üçüncü dəfə isə o düşəcək öz normasına və qarşılıqlı şəkildə anlaşma olacaq və artıq o şagirdin yetişməsinə bu böyük bir önəm kəsb eləyəcək. Təşəkkür edirəm sizə. Çox sağ olun. Çox maraqlı məqamlara toxunursunuz. Çox təşəkkür edirik. Ümumiyyətlə, bizim bugünkü mövzumuzun adı uğurlu məktəb modelidir. Siz uğur dedikdə, məktəb dedikdə, model dedikdə nə anlayırsınız? Bunun mahiyyəti nədir? Biz bunu necə başa düşməliyik? Uğur sizə görə nədir? Məktəbin mahiyyəti nədir? Bu model anlayışları. Bu anlayışları necə anlamalıyıq? Qoşqar müəllim, maraqlı orasındadır ki, bilirsiniz, mən öz praktikamdan danışıram da. Yəni, mən həmişə bunu demişəm. Düzdür, mən xarici pedagoglarını hamısını oxumuşam demək olar ki, hamısını onların maraqlandıram onlarla, onların müasir təlim texnologiyaları, hansılardan istifadə edirlər, bu bizə çox vacibdir. Bunları bilirik. Ancaq biz özümüzdən də danışmalıyıq. Bugün bizim vəziyyətimiz nə yerdədir? Bax, bu məsələyə baxmaq lazımdır. Əlbəttə ki, uğur, bu bilirsiniz də, uğur belə bir şeydir ki, bu belə mücərrəd mənalı, yəni bəxt gətirmək kimi də bir anlamdadır. Bəzən deyirlər ki, uğurlu oldu mənim üçün bu iş. Səhər-səhər çıxıram, filankəs çıxdı qabağıma, onda mənim üçün bugün uğurlu olacaq. Fəsmankəs çıxdı, vay, yaxşı olmayacaq. Belə, və yəni ki, kimsə özünə uğur böcəyi seçir, kimsə özünə bir uğurlu, nə bilim, simvol kimi bir şey seçir və buna inanır. Ancaq məktəbdə, təhsildə uğur bilirsiniz nədir? Uğur savadlı müəllimdir və yaxşı mühitdir, bir də gözəl şagirddir. Bu üçü ortalıqda olan bir təhsil sevgi mühitidir. Bəlkə siz yaxşı xatırlayırsınız, Cənab nazirimiz Lənkərana getdi balaca bir məktəbə, bizim bir balaca məktəbimiz var orada. Bir qızımız orada müəllimədir. Bax, bu şagirdlərin orada bəxti gətirib, deməli onlar uğurludur. O müəllimə gedib ora düşüb. O başqa bir məktəbə də düşə bilərdi də, elə deyilmi? Onda nazir başqa məktəbə gedəcəkdi. Onda o məktəbi başqa yerdə göstərəcəkdilər. Baxın, uğur budur.
Uğur, indi biz bunu şagirdin oxumasına da bağlaya bilmərik. Bilirsiniz, o şagirdler çok uğurludur ki, onların müəlliməsi odur. İndi bizdə də belə məktəblər var. Başqa yerlərdə belə müəllimələr var. Onlara hamısı salamlayırıq, təşəkkür edirik onlara bu uğur hekayətlərinə görə. Ancaq deməli, insan həyatında təsadüflü, gözlənilməzlər olur ki, bunlar uğurdur. Ancaq təhsildə belə deyil. Təhsildə uğur, bilirsiniz, konkretdir. Yəni, müəllim kimdir? Birinci növbədə belə deyəcəm. Başqa suallar başqa cürə adlandıracağım. Əvvəl müəllim savadlı, şagirdin və digər belə deyək, cəmiyyətin gözündə ən savadlı insandır. O cəmiyyətdə özünü müəllim kimi aparmalıdır. Forması da müəllim olmalıdır, geyimi də müəllim olmalıdır, küçədə gedişi də müəllim olmalıdır, aidiyyatı da müəllim olmalıdır. Və hər yerdə o öz müəllimliyi adını qoruyub saxlamalıdır. Bu böyük bir bizim milli adətlərimizdə bu belə olub. Qədimdən bəri biz müəllimləri belə görmüşük və belə də görmək istəyirik. Ona görə ki, bizim bu millətimizə xas olan bir haldır. Hansısa müəllim formasını başqa cür geyinəndə bu biraz bizə yaxşı görsənmir. Yəni şagirdlərə də yaxşı görsənmir. İnandırım sizi. Şagirdlər də bir çox vaxtlarda müəllimin qeyri formada olmağından xoşları gəlmir. Yəni onlar ona oxşamaq istəyirlər. 5 şagirdi görürsən oturublar həyətdə. Onlar müəllim oyunu oynayırlar bir-birinə. Öz müəllimlərini oxşamaq istəyirlər. Ona görə də biz yaxşı müəllim olmalıyıq ki, onlar da bizə baxıb gələcəkdə yaxşı müəllim olsunlar. Bax, bu böyük bir modeldir. İndi bu uğur modeli nəyə gətirib çıxardıq? Bax, yaxşı müəllim, savadlı müəllim odur ki, sinifə girdi, tutaq ki, səhər-səhər məktəbə gəlib, bilmirdi ki, bu 9-cu sinifə girəcək. 7-ci sinifə hazırlaşıb gəlib. Gəlib, məktəbin içinə girəndə birdən-birə dərslər müdür gəlir qabağına deyir, xahiş edirəm, Əbülfəz müəllim, siz 9-cu sinifə riyaziyyat dərsinə girəcəksiniz. Sadəcə olaraq o 9-cu böyük sinifdir, buraxılış sinifdir. 7-ci sinifə biz başqa müəllim daxil eləyər ya başqa dərs saatda girərsiniz. Xahiş edirəm bu müəllim xəstələnib gəlməyib, siz onu əvəz eləyəsiniz. Əbülfəz müəllim tutaq ki, riyaziyyat dərsinə gedib sinifə girəndə belə danışa, o bilmirdi ki, burada həndəsi silsilədir. O təbaşiri götürüb lövhəni qabağına çıxanda o onu orada həndəsindən danışa bilsin. Kitabda olan məsələləri, misalları həll edə bilsin. Bu uğurlu müəllimdir. Bu savadlı müəllimdir. Bu şagirdlərin sevimlisidir. Yəni bu birinci haldır. İkinci, baxaq görək ki, bəs məktəb nədir? Bilir ki, müasir cəmiyyətdə məktəb uşaqların təhsil almaq hüquqlarını yerinə yetirən bir, belə deyək, obyekt kimi əsas rol oynayır. Budur əsası. Yaxşı, bəs model nədir? Model də bilirsiniz də, analoq ola bilər, biraz küçəşək ölçü ola bilər, biraz da biz nümunə də göstərə bilərik. Deməli, biz model kimi bir nümunə götürə bilərik. İndi görək ki, məktəb uğurun içində olmalıdır, yoxsa uğur məktəbi içində olmalıdır. Əlbəttə ki, biz modeli qurduqdan sonra orada məktəb yerləşdiririk, məktəbi içində uğur yerləşdiririk. Onda bilirsiniz, uğurlu məktəb modeli alınır. Burada bir dəfə deyirəm, əsas istiqamətləri seçmək lazımdır. Əsas istiqamətlər kimlərdir? Bayaq qeyd elədim. Müəllimdir, şagirddir və valideyndir. Bu modelin içində bu üç rolu oynayan əsas obyektlərdir. Bunları biz düzgün seçim elədikdən sonra, onlara hər birinin vəzifəsini düz izah elədikdən sonra, yerinə qoyduqdan sonra, qalan nələr varsa ha, qalan nələr varsa, onlar sonrakı işlərdir. Onlar sonra hamısı alınır. Bax, bizdə uğurlu məktəb modelləri çoxdur respublikamızda. Siz hər birinə gedib yanaşsanız, görəcəksiniz ki, həqiqətən burada savadlı müəllimlər var. Həqiqətən burada o savadlı müəllimlərin ətrafında birləşən şagirdlər var və o savadlı müəllimlə şagirdi sevən valideyn var. Əgər biz bunu qura bilsək, bu uğurlu məktəb modelini də ala biləcəyik. Təşəkkür edirəm sizə. Çok teşekkür ederiz. Çok maraqlı suallar da var. Sualları da mən səsləndirəcəm değerli izleyiciler. Əvvəlcə bir neçə öz hazırladığım sualı soruşmaq istəyirəm. Ardından sizin suallarınıza da keçəcəm. Mövzu gəldikcə bizi izləməyə davam edin. Rövşən müəllim, ümumiyyətlə uğurlu məktəb xoşbəxt məktəbdir. Yoxsa əslində siz biraz o suala toxundunuz. Yoxsa xoşbəxt məktəblər uğurludur. Yəni işin əsas belə
Sarı Simhardadır. Uğurlu məktəb xoşbəxt mi olur, yoxsa xoşbəxt məktəb uğurlu mu olur? Nəticə Bak, itibarilə. mən bayaqları buna bir balaca ilə toxundum. Doğru deyirsiniz siz, Qoşqar müəllim. Maraqlı orasındadır ki, xoşbəxtlik nədir? Biz bundan suala cavab verəndə hərəsi xoşbəxtliyi bir cür başa düşür. Biri deyir ki, mənim bir gözəl maşınım olsun, mən xoşbəxtəm. Biri deyir ki, yaxşı bir ailəm olsun, xoşbəxtəm. Biri cürbəcür də, indi hər bir adam bir şey fikirləşir. Bəzi insanlar isə fikirləşir ki, savadlı olun, təhsilim olsun, dünya görüşüm geniş olsun, xalqıma yetərli qədər yanında olun. Elə deyilmi? Və belə deyək də, Nizami Gəncəvi demişkən, deyir, çalış öz xalqının işinə yara, keysin əməlinlə dünya zərxara. Elə deyilmi? Onda o adam özünü xoşbəxt hesab edir. Elə də, yəni belə bu xoşbəxtlikdir. İndi görək ki, uğurlu məktəb xoşbəxtdirmi? Mən buna deyərəm, bəli. Bəli, xoşbəxtdir uğurlu məktəb. Ona görə ki, məsələn, mən gedib İsmayılı, belə deyək də, 6 saylı tam orta məktəbinə girmişəm. Heç uşaqlar da məni görmür. Balaca uşaqlar da bir dəstə yığılıb. Müəllim də yoxdur yanlarında. Görmüşəm, bunlar xoruna dəhlizdə mahnı oxuyurlar. Deməli, bunlar xoşbəxtdir. Bunlar məktəbi sevirlər. Bunlar xoşbəxtlər. Oğlanlı, qızlı hamısı bir yerdə xoruna mahnı oxuyurlar. Dəyişirlər. Gah Qarabağ mahnı oxuyurlar. Gah başqa bir mahnı oxuyurlar. Mən onları yanaşdım və bildirdim ki, siz nə xoşbəxt uşaqlarsınız burada, nə yaxşı mahnılar oxuyursunuz. Deyir, müəllim, biz məktəbimizdə sevirik, müəllimlərimiz də sevirik. Biz həqiqətən xoşbəxtik. Uşaqların cavabı, yəni bundan böyük nə ola bilər uşaqlar üçün? Və yəni ki, bayaq Lənkəran timsalında dedim o məktəbdə. Görürsünüz mü, onlar, o uşaqlar nə qədər xoşbəxt idi orada. Yəni deməli, bunlar onların uğuru nədir? Onların müəlliməsi. Onların uğuru nədir? Onların bu gün xoşbəxt olması. Biz onların hələ tədris mühitindən danışmırıq. Onların sadəcə olaraq məktəbdə xoşbəxt olmasından danışırıq. Yəni, onlar məktəbi sevərək gəlsinlər. Bilirsiniz mi? Biz məktəb modelini alnında düyü vurmuş, qapının qabağında dayanmış, hər hansı bir direktordan, bir dərs sistem müdürünə danışmırıq. Əksinə, qapıda dayanan, şagirdləri xoş üzlə qarşılayan, onları sinifə ötürən, ən gözəl belə müəllimlərdən danışırıq. Bu o vaxt şagirdin səhər-səhər ora gəlişi ilə, o himni oxuması ilə, o idmanı eləməsi ilə, məktəbə girməsi ilə və o xoş müəllimlərini görməsi ilə valla onlar bir xoşbəxt dünyaya daxil olurlar. Onlar heç inandırım sizi ki, indi bizim məktəblərimizdə çoxunda sistem layihələri var, digər web içi və s. və ilaxır layihələr var. Onlar heç istəmirlər, rəqəmsal layihələr var. Onlar heç istəmirlər onlardan məktəbdən evə getsinlər. Axşama qədər məktəb olsa onlar dayanarlar orada. Mən bunu yay məktəblərində görmüşəm. Nə qədər uşaqlar maraqlıdırlar bu yay məktəblərinə. Yəni bunu, bax bu onların məktəbi sevməsindən irəli gəlir. Mən belə hesab edirəm ki, həqiqətən uğurlu məktəb xoşbəxt məktəbdir. Xoşbəxtdir. Bu xoşbəxtliyin ən yüksək səviyyəsidir. Bəs o xoşbəxtliyi yaradan kimlərdir? Şagirdlərdir. Yəni o xoşbəxt olanlar şagirdlərdir. Deməli məktəb xoşbəxtdirsə onun şagirdləri xoşbəxtdir. Bax bunu qeyd etmək lazımdır. Bəli. Təşəkkür. Sadəcə bu xoşbəxtlikdir, deyək ki, məktəbin uğuru ölçülə bilir, amma xoşbəxtlik ölçülə bilmir. Ona görə bəzən deyək ki, insanlar savadlı müəllimdir deyəndə bunun da bir indikatoru bəzən müəyyən olunmaqda çətinlik çəkilir. Və yaxud yaxşı müəllimdir, yaxşı direktordur deyəndə bunun da bir indikatoru müəyyən eləmək çətindir. Amma nəticə itibarilə görmək mümkündür ki, hə, bu insanlar əgər yaxşıdırsa, peşəsini bilən və sevəndirlərsə, nəticəsi də yaxşı olur. Bəs ümumiyyətlə, uğurlu məktəb modelini qurarkən hal-hazırda sizi izləyən 192 nəfərin arasında əminik ki, öz məktəblərini uğurlu məktəb eləməyə çalışan insanlar var, onlarla, yüzlərlə. Ümumiyyətlə, hardan başlamalıdır? Hansı məqamlar nəzərə alınmalıdır? Hansı məsələlər diqqətdə saxlanılmalıdır? Zəhmət olmasa bu sualı. Qoşqar müəllim, təşəkkür edirəm bu sual üçün sizə. Bu çox maraqlı sualdır. Deməli, ən yaxşı məktəb yaradıcı şagirdlərlə innovativ və savadlı müəllimlərin vəhdətidir. Mən bunu öz praktikamdan demək istəyirəm. Məktəb necə olmalıdır? Tənqidi düşüncə olmalıdır məktəbdə. Yəni, istər müəllimlər, istər direktor, istər şagirdlər, onlar çatışmazlıqları tapıb, onları
deməyi bacarmalıdırlar. Tənqid eləməyi bacarmalıdırlar ki, biz bunu necə eləyək ki, bunu aradan qaldıraq. Bax, bu çox yaxşı bir modeldir, bu istiqamət. İndi, hardan başlamaq lazımdır? Hər bir məktəbin, mən belə təklif edirəm ki, strateji planı mütləq olmalıdır. Strateji plan üç yerə bölünməlidir. Buna biraz sürətli, belə az müddətli və uzun müddətli strateji planlaşdırmalar olsa daha yaxşı olar və az müddətdə nələrə nail olmaq olar və hansı yollarla. Gərək bunu direktor özlüyündə və öz komandası ilə çox güclü şəkildə analiz edə bilsin. Və onlar eyni zamanda hardan başlamalıdırlar? Tutaq ki, ən qısa müddətdə nəyi eləyə bilərik? Uğur qazanmaq üçün, məktəbi qurmaq üçün, təhsili qurmaq üçün. Görəsən, hansı modeli gətirib məktəbə yerləşdirə bilərik ki, görəsən, nəyi yerləşdirə bilərik ki, orada bizim şagirdlər daha məmun olsun. Bax, bunu yaratmaq üçün direktor əsaslı şəkildə fikirləşməlidir. İkincisi, mən sizə deyim, şagirdləri bölməlidirlər onlar. Mən bunu bir neçə demişəm. Şagirdlərə qayğı göstərmək lazımdır ki, onlar məktəbi sevsinlər. Şagirdlər də bilirsiniz də, müxtəlif ailələrdən gəlirlər. Elə şagird var ki, o ailədə bütün qayğı ilə əhatə olunur. Bu cür şagirdə qayğı göstərmək bir o qədər də önəmli deyil. Onsuz da qayğı görür, orada da onu görəcək. İkinci elə şagirdlər var ki, onlar orta səviyyəli qayğı görürlər. Tam səviyyədə qayğı görmürlər, orta səviyyədə. Ancaq elə şagirdlərimiz də var ki, onlar tamamilə qayğı görmürlər. İndi bu qayğını onlar kimdən görməlidirlər? Bizdən, müəllimlərdən, məktəbdən. Yəni, qayğının o şagirdə göstərilmə vəziyyətinə getmək lazımdır. O, biz bilirik ki, dövlətimiz bizim yanımızdadır. Şagirdə hər gün şərait yaradıblar, gözəl məktəblər dişiblər, gözəl proqramlar, layihələr və s. və ilə axir. Bu dövlətin şagirdə qayğısıdır. Bəs axı sabahın belə deyək, kapitalı olan, insan kapitalını yetişdirən müəllimlər gərək bunun yanında olsunlar. O qayğını şagirdə göstərməlidirlər, onun yanında olmalıdırlar və onun qolundan tutub möhkəm şəkildə həyata aparmalıdır. Bax, bu gün qayğı məsələsidir. Şagirdin təhlükəsizliyini qorumaq lazımdır məktəblərdə. Xoşqar müəllim, bu hansı təhlükəsizliyidir? İki cür təhlükəsizlik ola bilər məktəbdə. Bir, fiziki təhlükəsizlik ola bilər. Bir də, bilirsən, psixoloji və qida təhlükəsizliyi var. Bax, ona görə də bugünkü gündə biz şagirdlərin yanında yaxşı psixoloqlarımız olmalıdır. Məktəbdə yaxşı iş görən pedagoglarımız olmalıdır. Onların yaş fiziologiyası ilə maraqlanmalıdırlar. Şagird təkcə bir sinifdə 20 şagird varsa, orada 20 psixologiya var. Gərək 20 şagirdlə hərəsində necə davranmalıdırlar? Onu öyrənməlidirlər və onu necə analiz eləməlidirlər? Bax, bunlar hamısı öyrədilməlidir. Növbəti addım yaradıcı məktəbin yaradılmasıdır. Yaradıcı məktəb yaratmaq üçün yaradıcı mühit yaratmaq lazımdır. Bu təkcə o demək deyil ki, o müəllimlərinə olmalıdır. Xeyr, o internet üstündən ola bilər, o müxtəlif sosial şəbəkələrlə ola bilər, məktəbdə dəvət olunmuş qonaqlarla ola bilər, o kənddə, o rayonda, o qəsəbədə yaşayan çox innovativ bir texnikanı yaxşı bilən, bir yaradıcılığı olan bir insanla ola bilər, xüsusi görüşlər keçirtmək olar və s. və ilə axır. Yəni, yaradıcı məktəbi formalaşdırmaq lazımdır. Burada müəllim ünsiyyəti, valideyn ünsiyyəti və digər məsələlər ortalığa düşür və şagird burada yaradıcılığına qovuşur. O istədiyini icra edə bilir orada. Bu şagird çox mühiti yaratmaq lazımdır. Bu dərsdən sonra olan mühitlər və s. və ilə axır. Bunların hər birinə və bunları necə eləmək olar? Biz həftə boyu işimizi monitoring edirik. Hər həftənin sonunda kollektivdə müzakirə olunur iş. Bu çox yaxşı olur. Bilirsinizmi, buna təmbəli eləmək lazım deyil. Müəllimləri də buna öyrəşdirmək lazımdır. Kollektivi də. Hətta daha yaxşı olar ki, müəllim şagirdlərlə bir yerdə bunları müzakirə eləsinlər. Ki, görək həftə boyu bizim uğurumuz nə olur? Və biz hansı yaradıcılığına məşğul olmuşuq? Neyləmişik biz? Burada çoxlu maraqlı istiqamətlər var.
Bu yaradıcı rəsm müsabiqələri ola bilər, mahnı müsabiqələri, rəqs müsabiqələri, riyazi müsabiqələr, fizikadan yaradıcı sistem müsabiqələri və s. və ilə axir. Bax, bunlar hamısı yaradıcılıqdır. Uşaq bunların hər birində olmalıdır və bunun içində olmalıdır. Bu gün bizim məktəblərdə bu üç şərait var hər birində. Ancaq görəkmi ki, biz onu eləyirik, bu yaradıcılığı eləyirik. Ancaq mən bunu deyə bilərəm sizə ki, elə məktəblərimiz var ki, bunu eləyir və yüksək nəticələr alır, yüksək mükafatlar alırlar, şagirdləri sevinir, yüksək müsabiqələrdə cənab nazir onlara hədiyə verir, yüksək müsabiqələrdə görürsən ki, bizim ən yüksək vəzifəli şəxslərimiz onlarla görüşür. Bu şagird xoşbəxtdir də. Bəs belə olur da xoşbəxtlik. Belə yaradıcı, yəni deməli yaradıcı məktəb yaratmaq olar. Əlbəttə bunlar müzakirə ilə. İndi baxaq ki, sintez və analiz necə qurulmalıdır? Bax, sintez və analiz bu çox maraqlı bir şeydir. Siz bilirsiniz ki, sintez əlaqələndirmədir, qurmadır, birləşdirmədir. Yəni burada sintez eləyib bütün məktəbin uğurunu birə birləşdirmək olar. Müxtəlif şagirdlərin öz uğurlarını, yaradıcılıqlarını birə birləşdirirsən. Bu gözəldir. Bilirsiniz uşaqlar nə qədər sevinirlər. Yəni hər həftənin sonunda bir sərgi təşkil edir. Bütün uşaqlar nə yaradıblarsa qoy qoysunlar ora. Onlar fəxrlə gəlib ona baxırlar. Onların valideynini dəvət elə məktəbə. Qoy onlar gəlib baxsınlar. Qoy iş adamları gəlib onların işinə baxsınlar. Onlara qiymət versin, onlara mükafatlandırsınlar. Bunların hamısını eləmək olar. Əlbəttə ki, bunu direktor eləməlidir də. Bunu onun strateji iş planına daxil etmək lazımdır. O orada görsənməlidir və bu addımlarla, addımlarla, addımlarla görəcəksən ki, o uğurlu model gəldi alandı. Eyni zamanda analiz eləmək lazımdır. Analiz belədir ki, o olduqlarını nələr varsa onları parçalayıb, digər etməyən şagirdlərə də ötürmək lazımdır. Digər bu istiqamətdə işləməyən müəllimlərə də ötürmək lazımdır. Onlara öyrətmək lazımdır və qiymətləndirmək lazımdır. Qoşqar müəllim, bizdə ən çətin məsələ məktəblərimizdə qiymətləndirmədir. Düzdür, bizdə, bax, mən nəyə gəlmək istəyirəm? Bir dəfəli mən təklif edirəm ki, şagirdlərin qiymətləndirilməsini köhnə sistemdə çıxartmaq lazımdır. Hələ də bizim bir çox müəllimlərimiz şagirdləri 2, nə bilim, 3, 4 belə qiymətlərlə qiymətləndirirlər. İnandırım sizi, bu şagirdi psixoloji cəhətdən o biri şagirdlərin yanında məhv edir. Bir şagird evdə tutaq ki, bir şeir verirsən, bir şagird gedir bunu 2 kupletini öyrənə bilir də. Bunu öyrənmə qabiliyyəti 2 kupletdir də, qardaşlar. Bir sutka yox, bir həftədə oxusa 2 kuplet öyrənə biləcək. Ondan çox öyrənə bilmir. Bu uşaq onun üçün 2 kupleti bu ən yüksək qiymətdir də. Bu onu öyrənə bilib də. Digər uşaq isə 5-6 kupleti hamısını öyrənə bilib şeirin gələ bilib də belə danışaq. İndi sən o uşağa verirsən 5, o uşağa verirsən 3 və bunu o uşaq bilirsən hansı hala düşür orada. Həm yoldaşlarının yanında, həm digərlərinin yanında. Qardaş, bizim qiymətləndirmə meyarlarımız var da. Hər bir metodiki dərsliyin metodiki tövsiyələr kitabı var müəllimlər üçün. Orada səviyyələr üzrə qiymətləndirmələr verilib. Mən bütün müəllimlərimizə təklif edirəm ki, xahiş edirəm ki, bu qiymətdən, bu 2-3-4 qiymətindən çıxmaq lazımdır qırağa. Şagirdləri səviyyələrinə görə qiymətləndirin. Onları baxın, onları necə şərh edir, necə izah edir. Bu istiqamətdə qiymətləndirin. Bilik və bacarığını düzgün qiymətləndirin. Qoy o uşaq hiss eləməsin ki, o biri uşaqdan zəifdir. Xahiş edirəm sizdən. Bunu sadəcə olaraq onun valideynlə müzakirə eləmək lazımdır və istiqamət vermək lazımdır. Və qiymətləndirmənin digər növü isə biz yenə keçmişik köhnə sistemə götürürük bütün kitabı veririk uşağa ev tapşırığı kimi. Bu çox böyük səhvdir. Uşağa o qədər yükləmək lazım deyil evdə. Uşağa sinifdə öyrətmək lazımdır. Bir məsələni öyrətmək lazımdır, onu yaxşı öyrətmək lazımdır. Onu düzgün şəkildə analiz edib öyrətmək lazımdır ona. Və ya bir hər hansı digər bir tarixi faktdır və s. və ilə axir. Əgər biz bunu düzgün ona vaxtında öyrədə biliriksə, Qoşqar müəllim, digər vəziyyətlərdə o istər buraxılış imtihanı, istər qəbul imtihanı verəndə o öz biliyini tapıb oradan öz qiymətini alacaq. Yəni, biz onu düzgün qiymətləndirməliyik, bilirsinizmi? Vaxtında düzgün qiymətləndirmirik uşağı. Ona görə o uşağın qiymətdə sona qədər o özünü qiymətləndirə bilmir o şagird. Böyük pedagoglarımız olub da, bizim məsəl üçün, deməli, Maria Səfinəminənin Montessori adlı bir xanım olub. O, çox güclü bir pedagog olub və o şagirdlərin özlərinin, özünün, özünü qiymətləndirməsini, özünü özü öyrətmək. Necə şagirdə özünü öyrətmək lazımdır? O kim olacaq?
O necə öyrənsin özünü? Özə o səhv edən bilirəmsə tibb işçisi olub, o həkim olub, o sonradan hə. O çox güclü bir pedaqoq olub və o deməli şagirdin özünü öyrətməyi çox güclü şəkildə öyrədi. Və onun kitabları var. Mən tövsiyə edirəm ki, onun kitablarından tapıb internetdə var, oxusunlar, öyrənsinlər bunları necə etmək lazımdır. Təşəkkür edirəm. Sizə mənə gəlirsiniz, mən müəyyən qədər biliyimi çatdıra bildim öz praktikamda. Çox sağ olun, çox sağ olun. Minnətdarım, var olun. Rövşən müəllim, yerli kontekstimizi, vəziyyətimizi nəzərə aldıqda bizim üçün uğurlu məktəbi necə təsəvvür edə bilərsiniz? Hansı səciyyəvi xüsusiyyətləri? Dedik ki, akademik nəticələr, başqa hansı xüsusiyyətlər vardır ki, bu uğurlu məktəbdə mütləq olmalıdır? Bəli, bu bizim deməli yerli konteksti nəzərə alaraq belə fikirləşmək olar ki, keyfiyyətə nail olmaq üçün milli təməldən başlamaq çox uğurlu olur. Milli təməldən. Yəni, nəyi öyrənmək lazımdır? Mən belə eləmişəm də, mən İsmail rayonunda işləyəndə bir-bir kəndləri analiz eləmişəm. Orada olan məktəbləri də analiz eləmişəm. Hansı kənddə, deməli, təhsil mühiti yaxşıdır? Yəni, o milli cəhətdən əhalinin təhsilə marağı çoxdur. Hansı kənddə azdır? Bunları birinci öyrəndim və onların məktəb direktorlarına söhbət eləyəndə məhz o istiqamətdə tapşırıq qoymuşam. Məsələn, Sumağallı məktəb var bizdə. Mən bilirəm ki, o məktəbdə şagirdlərin oxuma səviyyəsi, indi cənab prezident orada yeni qərarını, yəni məktəb dikilib, bu çox gözəldir şagirdlər. O, onlara sadəcə olaraq onların uğurlarına bir hədiyədir, mən sizə deyim. Mən bilirəm ki, onların çox böyük uğurları olacaq gələcəkdə. Həmişə də onlar uğurlu bir məktəbdir. Və yüksək nəticələr göstərirlər o məktəb. İstər olimpiyada istiqamətində, orada yenə olimpiyada qalibimiz var, istər buraxılışda, istər nə bilim digər istiqamətlərdə, hər birində çox yüksək nəticələr göstərirlər. Yəni, bu bizim milli təməldən başlayan bir işimizdir. Yəni, oradan başlamalıdır. Yerli xüsusiyyətləri öyrənib, yerli xüsusiyyətləri öyrənib. Onu addımlamaq lazımdır. Ki, görək ki, orada biz gələcəkdə onlardan istifadə edib, nə qura bilərik? Necə o modeli qura bilərik ki, orada o uğuru qazana bilək? Və ona oxşar, mən sizə deyim, ona oxşar. Qonşu kənd var, orada təhsil zəifdir. İndi ona oxşar o qonşu kəndə o modeli necə çikirtmək olar? Eyni millətdir, eyni cəmaatdır, qonşu kəndlərdir və s. və ilaxir. Bax, burada əməkdaşlıq var. Görürsünüzmü? Artıq əməkdaşlıq yaramalıdır burada. Ki, biz o bizim o nəzərə aldığımız o sizin dediyiniz modeli quraq. Bu əməkdaşlıq mütləq olmalıdır. Məktəblər arası əməkdaşlıq yaratmaq lazımdır. İkincisi, biz baxırıq ki, deməli oxuyuruq və xarici təcrübəyə əsaslanırıq. Məsəl üçün, bir çox pedaqoqlarımız var da, məsələn, tutaq ki, Robinson kitab var, yaradıcı məktəblər. O, orada nə dəyişiklik eləyib, elə bir uğuru olmayan məktəbdə ki, o uğuru qazanıb. Bilirsiniz, bunu oxuyub oradan müəyyən şeyləri analizini de çıxartmaq lazımdır üzə və onu təklif eləmək lazımdır. Ki, qardaş, sən bu yolunla get də, hörmətli direktor, hörmətli dərs sistem müdürü, sən bu addımları atsan, getsən, sən bu uğuru qazanacaqsan. Onlar hamısı məndə yazılı var ya, inandırım sizi. Mən hər bir birini, hər bir məktəb üçün, İsmail hər bir məktəbi üçün yazmışdım bunları. Ki, hansı məktəbə, hansı yanaşmalarla eləsək daha yaxşı alınar. Və mən təşəkkür edirəm ki, orada yaxşı təhsil işçiləri var və onlar onu çox yüksək səviyyədə əldə edə bildilər və eləyə bilirlər və bu çox eləyiblər də. Yəni, bunlar maraqlıdır bu sahələr. Eyni zamanda qazanılan uğur inteqrasiya edilməlidir. Bilirsiniz, inteqrasiya olmalıdır. Məktəb daxili inteqrasiya olmalıdır. Məktəb xarici inteqrasiya olmalıdır. Yəni, bunu artıq məktəb eləmir. Bunu indi bizim təhsil sektorlarımız var o rayonda, bax onlar etməlidirlər, onlar o mühiti bir yerdə yığmalıdırlar, bunu sosial şəbəkə üzərindən eləmək olar, bir müəllimin dərsini digərinə inteqrasiya eləmək olar, sosial şəbəkə ilə qoy, hər iki müəllim bir-birinin dərsini görsünlər, öyrənsinlər bir-birindən, biri kənddə işləyir, biri şəhərdə işləyir, şəhərdəki müəyyən qədər belə də innovativdir kənddəkindən, o da ondan öyrənmək istəyir və yəni ki, kənddəki innovativdir, onun işini şəhərdəki öyrənmək istəyir. Qoy bunlar bir-birini qarşı. Belə
dərslər qurmaq lazımdır. Bir neçə sinifi bir-birinə qoşmaq olar və maraqlı olur. Şagirdlər üçün də maraqlı olur ya bu. Bu bir yarışa çevrilir. Bu bir təhsil yarışına çevrilir. Ona görə də bu maraqlıdır. Və yəni ki, intellektual oyunların keçirilməsi. Məktəb çərçivəsində, məktəblər arası. İntellektual oyun o demək deyil ki, orada ancaq gedib elə suallar tapıb deyəsən ki, orada uşaq onu tapa bilməsi. Xeyr. Məktəbdən vermək lazımdır, dərsdən vermək lazımdır, sinifdə çıxdıqlarından vermək lazımdır. Qoy o uşaq maraqlı olsun ki, bu onun dərsindən düşüb, kitabından düşüb və o gələn dərsə çalışacaq ki, onu oxusun ki, orada daha yaxşı cavab versin, onun sinifi qalib gəlsin və ya onun məktəbi qalib gəlsin. Bunlar hamısı bir, belə deyək, rəqabət prinsipini yaradır. Çevik təhsil bazarına inteqrasiya. Bu çünki bizdə nə lazımdır bizə? Sual olur. Təhsil bazarı biz deyəndə nə başa düşürük? Təhsil bazarı təkcə ali məktəbə qəbul olunan ixtisaslar deyil. Təhsil bazarı, burada müxtəlif istiqamətlər var. Təhsil bazarı bir məktəbdə görürsən ki, keçib rəqəmsal bacarıqlara, o birisi məktəbdə keçmək istəyir. O da buna gəlmək istəyir. O birisi də görür ki, orada sistem layihəsi qurulub, o da istəyir ki, onun məktəbində də qurulsun. Bax, artıq burada ora inteqrasiya edirlər bir-birinə. Sən bu necə eləmişsən? Necə nail oldun buna? Hansı şərtlər ödənilməlidir məktəbdə ki, tutaq ki, bizə rəqəmsal bacarıqlar qurulsun. O direktor istəyir, onu qursun öz məktəbində ki, onda da olsun. Bax, yəni, bunların hər biri, məsələn, elan olmuş ən uğurlu layihə. Mən bu çox yaxşı maraqlı bir yarışdır. Bunu hər bir rayon eləyə bilər özlüyündə. Elan olmuş ən uğurlu layihə, bir müəllimlərin layihəsi, şagirdlərin layihəsi. Qoy elan etsinlər, layihə həyata keçirsinlər. Onun ən uğurlusuna təhsil sektorunda həmkarların xəttinə, digər xətlərlə yaxşı mükafatlar vermək olar və onu canlandırmaq olar, onu sosial şəbəkələrə çıxartmaq olar, TV-lərə çəkmək olar. Biz eləyirdik İsmailda TV-lərə, mənim dostlarım var idi TV aparıcılar, çağırırdım, onlar çox tezliklə gəlib o uğurlu layihələrimizi hamısını çəkib tez-tez TV-lərə verirdi və bu da məktəb, o şagird orada danışır, özünü televiziyada görür. Bilirsiniz, o biri şagirdə paxıllıq edir ki, mən də orada görsənim, o da istəyir, o eləsin. Bax, belə şeylər yaratmaq çox maraqlı olur. Sonra uğurlu təcrübə mübadiləsi. Uğurlu təcrübə mübadiləsi də, bu da maraqlı bir faktdır. Bunu, əlbəttə ki, bunu sadəcə olaraq çıxartmaq lazımdır, mübadilə yaratmaq lazımdır. Bunun üçün yaxşı sərgilər təşkilləmək olur. Ən uğurlu, belə deyək, təcrübələri ora çıxardırsan, sonra məsələn bir məktəbin tutaq ki, olimpiyada qalibini çıxardıb nümayiş elətdirirsən digərlərinə. Ona rayon rəhbərliyi adından görürsən ki, mükafatlar verilir. Digərlər də maraqlıdır onun üçün ki, mən də buna elə bilərdim, mən də buna gedim gəlim. Bizdə bir şagird var idi, biz onu işıqlandırdıq, Gülyan kənd tam orta məktəbinin şagirdi idi, xəstə uşaq idi. İnandırımsın ki, o ali məktəbə qəbul olmuşdu. Ancaq eşitməklə o görmürdü, oxuya bilmirdi. Anası oxuya onun üçün. Anası da müəllimə dişini atmışdı, oturmuşdu onun yanında evdə. Bütün proqramı onun üçün oxumuşdu, onun qədər güclü zehni var idi ki, o, bu dəqiqə də oxuyur o ali məktəbdə, anası da onun yanındadır. Gedib onunla bir yerdə oxuyur. Bu uğurlu uğur deyə. Bu uğur hekayəsidir, bilirsinizmi? Biz onu internetlə də verdik, biz onu yüksək səviyyədə qiymətləndirdik o uşağı. Yəni, belə fiziki cəhətdən küsurlu bir uşağın ali məktəbə yüksək, özə tarix fakültəsinə qəbul olmuşdu. Qəbul olması böyük bir uğurdur. Özə deyil, tarix müəllim olacaq. Özə tarixi o qədər bilirdi ki, gözəl. Adam paxıllığı gəlirdi ki, bu nə qədər tarix bilir bu uşaq. Bütün həyatını yönləndirib daha ona, bilirsinizmi? Ona görə. Bax, sonra yaradıcı məktəblərin işini digər məktəblərə öyrətmək. Bu da yəni mübadilədir, ancaq bu başqa bir mübadilədir. Bunu bu cür eləmək olmur. Bunu belə eləmək olur ki, bu məktəb direktorunu və ya dərs müdürünün təşkilatçını və ya orada olan müəllimi aparırsan o məktəbə, göndərirsən ora. Və deyirsən ki, bu 6 növ məktəbin direktoru var, Qalib Bəşirov. Bu bir yaradıcı məktəb yaradır və uğurlu bir direktordur. Get ondan öyrən, bu gənc direktor da gəlib indi, bilmir. Qardaş, bu öyrənir daha, gedir onun yanına, onun yanında baxır, görür, bu nə tər hərəkət edir, bu necə öyrədir, bu necə yol gedir. Bunu öyrənəndən sonra nə var ki, məsələn, bizdə Diyarlı məktəbində var Şəmsiyyə müəllimə, yaxşı direktor. Onun, məsələn, işini öyrətmək olar. Qadın direktordur. Baxın, görün, bir qadın direktor nə gözəl iş yaradır. Məsələn, liderlik var da, kişi liderliyi var, qadın liderliyi var.
Kişi liderler həmişə çalışır ki, tək idarə etməyə girsin. Ona görə onlar ailədə belədirlər də, özlü kişilər artıq tək idarə edirlər. Qadınlar isə ailə canlı olur, onlar kollektiv idarə edirlər, kollektiv idarə etməyə gedirlər. Bu da maraqlı bir idarə etmədir. Bizim qadın direktorlarımızın bir çoxu belə idarə eləyəndə daha yaxşı uğurlar əldə eləmək eləyirlər. Yəni kollektiv idarə etmə maraqlı bir idarə etmə növüdür. Ümumiyyətlə, ümumi təhsildə olan uğurlara görə də bunu qiymətləndirmək olar. Keyfiyyətə, əhatəlilikə, yəni o əhatəlilik nədədir? Davamlılıq olmalıdır, o uğurda davamlı olmalıdır. Yəni, bir uğur qazandınsa, çalışmaq lazımdır ki, o davamlı olsun, səhərsiz olsun, səmərəlilik olmalıdır. Yaradıcı mühitin, bayaq qeyd elədiyim, daha yaxşı formalarını axtarıb tapmaq lazımdır. Mənə gəlir ki, yerli kontekst cəhətdən mən müəyyən qədər öz praktikamda sizə dedim də. İndi mən bir maxara qədər izah edə bildim fikrimi yoxsa yox. Mənə gəlir ki, bu bəs eləyər də çox vaxt uzda olmayaq. Buyurun, çox sağ olun. Çox sağ olun. Ümumiyyətlə, bəzən olur ki, Rövşən müəllim, baxırsınız, direktor etmək istəyir dəsə, baxır ki, kollektiv ona müqavimət göstərir. Kollektiv onunla eyni tərəfdə deyil. Onun səsinə səs vermir, çağırışlarına cavab vermir. Belə bir çətinlik yaşanır. Və yaxud həqiqətən orada innovativ müəllimlər olur. Bu innovasiyanı ilə enerji dolu, yaradıcı bir şəkildə gedir direktora təklif eləyir. Bu səfər direktor müqavimət göstərir. Deyir ki, sən məndən ağlısanmı? Mən illərdir burada direktoruyam. Get, sən işimi gör, müəllimliyinlə məşğul olub kimi həvəsini qırır. Yəni, o uğurlu məktəb modelinin müəllimi və direktor arasında belə nöqsanlar da ola bilir, yəni davranış cəhətdən. Burada hədə görülür, nə məsləhət görürsünüz? Bilirsiniz, bunu biz bir maniyyə kimi adlandırmayaq, belə danışmaq da. Yəni, istər direktor müəllimə, istər müəllim direktora, belə hallar var. Yəni, bu gün də var, məktəblərdə. Yəni, bunu danmaq lazım deyil. Tüm məktəblərdə bunlar bir çoxlarında var. Mən demirəm, hamısında bir çoxlarında bunlar var. Mən belə fikirləşirəm ki, bilirsən, bu iki istiqamətdə bölmək lazımdır. Tutaq ki, müəllimlər tərəfdən. Müəllim var ki, savadlıdır, işləmək istəmir. Müəllim var ki, işləmək istəyir, lazımı qədər savadı yoxdur. Bu iki cür müəllimlərimiz var da bizim, yəni məktəblərdə. Adətən, deməli, direktorlar isə bizim məktəblərdə ən böyük münaqişələr, yəni müəllimin qarşısını kəsmələr və s. və ilaxı direktorlar da bilirsiniz niyə yaranır. Direktorlar dostluq pərəsliyi deyək, bunları elirlər. Nəsə bir tanışlıq var, kimisə hansı müəllimlənsə, onun tərəfini tuturlar, digər müəllimin tərəfini tutmurlar. Bax, bu cür hallar əmələ gəlir və bu da məktəblərdə narazılıqlara səbəb olur. İndi tutaq ki, bu direktor artıq bir addım atmaq istəyəndə, o savadlı müəllim ki, ona da o digər müəllimlə bərabər dərs saatı verib ha. O onun işi görür, maniyyə yaradır. Direktorun qabağına maniyyə kimi çıxır. Və yəni ki, belə deyək, direktor müəllim nə isə bir iş görmək istəyəndə buna direktor maliyyəçiliyə edir. Burada nələr eləmək lazımdır? Deməli, mən belə fikirləşirəm ki, burada bir təşkilati davranış komandası olmalıdır məktəbdə. Yəni, bu axsaqqallardan, axsaqqal müəllimlərdən, yəni daha çox hörmətli müəllimlərdən ki, məktəbdə var, bu cür müəllimlərdən təşkil olunmalıdır. Bu cür müəllimlər həm şagirdlərlə işi aparır məktəbdə, həm də kollektiv içində də iş aparırlar. Direktorla məktəb müəllim arasında, müəllimlə direktor arasında, yəni işin təşkili və motivasiyasını yaradırlar bir-birinə ki, yəni bu cür hallar əmələ gəlməsin. Mən belə fikirləşirəm ki, yəni müəllimin başlıca funksiyası tədris prosesini asanlaşdırmaqdan ibarətdir. Onu çətinləşdirməkdən deyil, asanlaşdırmaqdan ibarətdir. Əgər hər hansı bir müəllim məktəbdə tədris prosesini çətinləşdirirsə, əlbəttə ki, o müəllimə qarşı qanunvericiliklə lazım olan istiqamətdə ancaq səbəbini öyrənməklə, bir dəfə də qeyd edirəm, bəlkə də o müəllim nədənsə incikdir, ona görə bu işi görür. Bax, səbəbini öyrənməklə onu analiz edib yerinə qoymaq olar. Yəni, burada belə bir böyük problem yoxdur. Digər tərəfdən, əgər hər hansı bir müəllim işini qura bilmirsə, ona şərait yaratmaq lazımdır.
Bilirsinizmi? Şəraiti yaratmaq lazımdır. Müəllim deyir, gəlib deyir, müəllim mənə bir proyektor verin daha işləyim. Mənə proyektor lazımdır ki, işimi daha effektiv eləyim. Və ya mənim müəyyən, tutaq ki, müəyyən vəsaitlərim olsaydı daha yaxşı işləyərdim. Vəsa belə müəllimlər var ya ki, onlar daha vəsaitlərlə, digər vasitələrlə daha yaxşı uşağa müəyyən şeyləri çatdıra bilirlər. Bax, onun üçün o şəraiti yaratmaq mənə gəlir ki, çox vacibdir və olar. Mən belə hesab edirəm ki, burada belə deyək, məsələsi də çox vacib məsələdir. Buna da diqqətli olmaq lazımdır. Müəyyən vaxtdan sonra müəllim gəlib yetişə bilir. Ona müəyyən vaxt vermək lazımdır. Zaman vermək lazımdır. Məsələn, gənc müəllimdir gəlib, təzə qurtarıb da ali məktəbi gəlib. O tam şəkildə bu işləri idarə eləyə bilmir. Ha, buna müəyyən vaxt vermək lazımdır. Onu daha yaxşı bir müəllimə tapşırmaq lazımdır. O fən sahəsi üzrə olan müəllimə tapşırmaq lazımdır. Onların dərslərində otursun və s. və ilaxir. Və müəllim, əsas bir məsələ var. Mən sizə deyim. Bizim məktəblərimizin bir çoxunda dərs dinləmələr yaddan çıxarılır. Bu da qeyd edeyim sizə. Dərs dinləmələr çox vacib bir məsələdir. Yəni, dərs dinləmələr normalar əsasında təyin olunur, siz bilirsiniz, lisə direktoru, müəssisə təşkilatçı və s. və ilaxir və qeyri-normalar. Yəni, hər bir məktəbdə mən təklif edirəm ki, əvvəl nümunəvi dərslər həyata keçirilsin. Nümunəvi dərslər həyata keçiriləndə digər məktəblərdən də ora dəvətlər olsun. Qoy qonşu məktəblər də gəlsin. Onun, o müəllimin əgər belə güclü müəllimdirsə, onun dərsində otursunlar. Rayon üzrə o fəndən olan müəllimlər dəvət olunsunlar, gəlsinlər. Bax belə və eyni zamanda qeyri-nümunəvi dərslər. Sadəcə olaraq müəllimin hər bir dərsində qoy gözləsin ki, onun dərsində bir valideyn və ya ki, bir məktəbdən bir rəhbərlik də otura bilər. Otura bilər. Mən demirəm, hamısında otursun. Ancaq otura bilər bu formada. Bu daha müəllimdə o dərsdə məsuliyyəti yaradır. O dərs üçün keyfiyyəti yaradır və s. və ilaxir. Bu məsələlər olması daha yaxşıdır. Və eyni zamanda müəllim-şagird münasibətlərində mən deyirəm, bu əsas formadır. Yəni, bunu pozmaq olmaz və mən demirəm ki, şagirdə o qədər yaxın olun. Bu da heç də lazım deyil. Siz müəllimsiniz. Ancaq şagirdi incitmək də olmaz. Şagirdi incitmək olmaz. Şagirdlə dil tapıb onun istədiyini həyata keçirtmək lazımdır. Gərək şagird nə istəyirsə o mühiti yaradaq şagird üçün ora. Əgər o mühiti biz yaradırıqsa, şagirdin o dərsdə 45 dəqiqə həqiqətən tədqiqatçılığa başı qarışırsa, inandırım sizi o başqa bir hərəkət eləməyə o vaxt olmayacaq. O şagird ancaq tədqiqatçılıqla məşğul olacaq. Qoy bunu yaratmaq lazımdır. Müəllimlər girib dərsə bütün vaxt danışmamalıdır. Müəllimlər istiqamət verib, şagirdi danışdırmalıdır. Şagirdi işlətməlidir. Şagirdi tədqiqatçılığa sövq etməlidir. Yəni, şagird işləməlidir bugünkü gündə. Ona görə ki, şagird bunu istəyir, bilirsinizmi? Şagird bugün keçmiş dövrün şagirdi deyil. Bir çox müəllimlərin hələ başında bu qalıb. Olmaz belə. Yəni, biz ancaq istiqamət verənik. Şagird isə onu özü axtarıb tapmalıdır. Əgər özü axtarıb tapırsa, bu yaddan çıxmayacaq. Yəni, balacalıqdan əgər biz yolla gedəndə nəsə qiymətli bir şey tapmışıqsa, indi də yadımızdadır ki, mən filan yolla gedəndə o bir qiymətli bir şey tapmışdım yerdən. O heç vaxt sənin yadından çıxmır. Biliyi qiymətli şey kimi şagirdə tapdırmaq lazımdır ki, o onun beynindən çıxmasın. Bilirsinizmi? Bax, buna nail olmaq lazımdır. Mən müəllimlərə bunu təklif edirəm ki, biliyi elə eləyin ki, o uşaq üçün qiymətli olsun. Əgər qiymətlidirsə, o ömürlük onun beynindədir. O heç vaxt onun yadından çıxmayacaq. Təşəkkür edirəm. Çox möhtəşəm bir yanaşmadır Rövşən müəllim bu son dediyimiz məsələ. Çünki insan nəyin qədrini bilir? Özü qazandığı şeyin, ona Evet. verilən şeyin, belə müftə ona verilən bir şeyin qədrini bilmir. Necə ki, məsələn, atadan, anadan, babadan zəngin olan, varlı olan insanlar qədir bilməz olur. Amma özü qazanan insanlar daha çox qədrini bilir. Eyni ilə elmdə də bu belədir. Möhtəşəm bir yanaşmadır. Çox Təşəkkür edirəm. Təşəkkür edirəm Qoşqar müəllim. Çox sağ ol. Mən bir gördüyüm şeylərdən danışıram. Həyatımdan danışıram. Yəni qıraqdan bir şeydən danışmıram. Əla, əla. Deməli Çox sağ ol. bizim ümumiyyətlə uğurlu məktəb modelimizi qurarkən özümüzə hansı mənbələri, hansı ölkələri və ya hansı modelləri və ya hansı alimləri, məsələn siz Montessori-dən bəhs elədiniz, Ken Robinson-dan bəhs elədiniz. Kimləri biz özümüzə nümunə götürə bilərik və ya
hansı ölkələri və modelləri nəticədə siz xüsusilə qeyd elədiniz ki, mən yerli və beynəlxalq deyək ki, pedagogların əsərlərini mütaliə eləmişəm. Direktorlarımıza məktəb quruculuğunda nələri, kimləri, haraları məsləhət görərdiniz? Qoşqar müəllim, mən keçmişdən danışmaq istəmirəm. Keçmişdə çoxlu pedagoglarımız olur. Biz pedagogikada kəndə Obaxa Pedagoji Universitetdə adətən daha çoxumuz pedagogları və s. və ilaxır bu istiqamətdə bunları bilirik, bunlar çoxusuna getmirik. Onlardan da yəni, yaxşı şeylər var, yaxşıları götürmək olar. Onlar da yaxşı pedagoglar olublar. Onlar da çətin uşaqlarla işləyiblər və s. Yəni, tədris qruplarda təhsil olmayan səviyyəsi inqilabdan çıxmış bir ölçüdə təhsil quran adamlar olur. Bunlar da maraqlı bir tədris istiqamətidir. Ancaq mən sizə deyim ki, bundan daha çox belə deyək də, təhsil həm qlobal, həm də şəxsi məsələdir. Hər bir insan öz şəxsi təhsilindən də maraqlanır. Və bir də qlobal təhsilindən maraqlanır. Görsün ki, onunla eyni yaşıqda olan şagird Amerikada necə təhsil alır? Fransada hansı təhsili alıb, İngiltərədə hansı təhsili alıb, nə bilim, Almanya'da, İzraildə, gedək ki, Singapurda və s. Kitayda, baxaq görək ki, onlar hansı təhsili alıb. Bax, şagirdi buna sövq eləmək lazımdır. Birinci növbədə. Ki, o maraqlansın və müəllimləri də buna istiqamətləndirmək lazımdır ki, qardaş, sənin bugünkü gündə uşağın Amerikada olan təhsili almaq üçün neynəməlidir? O vaxtlar mən bir layihə çəkirdirdim Lahıcıda. Belə layihələrim çox olub. Onlardan biri də deməli, yay deməli, istirahət dövründə, 30 qam var idi. 30 qamda biz Fransız səfirinlə bir layihə keçirdik. O vaxt Azəlma xanım var idi orada. Azəlma xanımla bir layihə keçirdik. Deməli, yaşlı nəslə və uşaqlara Fransız dilinin öyrədilməsi. Biz 3 il dalbadal Fransadan pedagogları dəvət elədik Lahıcda. Yay tətili boyu, maraqlı olur da, Lahıc turistlərdə çox olur. Yay tətili boyu uşaqlara biz Fransız dilini öyrədik. Bəlkə də mənə baxanlar var ki, o vaxtlar məsələn, əgər baxırlarsa Tahir Məlizad o layihənin iştirakçıları olublar o vaxtlar. Çox maraqlı bir layihə idi. Bəli, Fransız pedagogların biz gətirdik. Onların arasında türklər də vardı hətta. Sonel Bosnəli vardı, birini deyə adındadır. Çox yaxşı pedagog idi. Onları mən Fransızdan gətirdim Lahıca. Və onlar gəldilər o layihə əsasında Lahıcda, məktəbdə, yayda hər yay, 2 ay müddətində layihə çəkirdilər. Və çox yaxşı da Fransız dilini öyrədirdilər. Sizi inandırım ki, biz fikirləşirdik ki, onlar gələcəklər Fransana, indi nə qədər kompüterlər gətirəcəklər, nələr gətirəcəklər, elə zət olmadı. Onlar gəldilər, sadəcə onlar bir neçə flamastır aldılar, rəcli flamastırlar. Bir də filipkatlar aldılar, kağızlar. Və onları sərdilər partalar üstünə, uşaqları buraxdılar ora. Hərəsində bir neçə flamastır verdilər və tapşırıqları verdilər. Dedilər, işləyin bunları. O qədər maraqlı olurdu ki, o qədər maraqlı olurdu ki, sonda o qədər innovativ, o qədər nə bilim nələr yaranırdı orada uşaqlar, nələr eləmirdilər o uşaqlar, nələr çəkmirdilər, çəkməklə nələr öyrənmirdilər Fransızda sözləri, nə bilim lüğətləri və s. və ilə. Bax, yəni nə mən nəyə gəlmək istəyirəm? Bugün deyirik Amerika təhsili, İsrail təhsili, Singapur təhsili və s. və ilə. Bizə elə gəlir ki, onlardan mühit nəyəsə çox yüksəkdir və s. və ilə xeyr, başqa hər hansı bir şey var. Bunlar belə deyil bir çoxlarında. Düzdür, orada ola bilər ki, indi bizdən müəyyən qədər texnologiya qabaqdadır, nə bilim nədir, biz də bu dəqiqə gedirik onlara çataq. Allah qoysa çıxacaq. Söhbət ondan gedir. Ancaq gəlin baxaq görək ki, onları öyrənmək üçün, yəni onlara getmək üçün nəyi öyrənmək lazımdır. Tutaq ki, indi görürsünüz da bir çoxları Avropaya gedir, Finlandiya təhsilinə gedir. Ona görə ki, Avropada bir çox ayrı-ayrı ölkələrdə müəyyən istiqamətlər inkişaf edir. Məsələn, tutaq ki, Türkiyədə humanitar istiqamət daha çox istiqamətlidir. Nə bilim, bir başqa ölkədə texnologiya istiqaməti. Ancaq Finlandiyada isə bunların hər biri təhsildə inkişaf edir. Ona görə bizim üçün maraqlıdır ki, Finlandiya təhsili olsun. O daha, belə deyək ki, innovativ və bizə uyğundur, belə deyək. Və Avropanın da ən yaxşı təhsil modellərindən biridir. Biz ona görə onu daha çox bəyənirik. Və yəni ki, İsrail təhsilindən bizimkilər gedirlər, müəllimlərimiz sistem təhsilini baxırlar, qayıdırlar, gəlirlər, öyrənirlər və s. və ilə. Yəni, bunları deməyimdə məqsəd nədir ki, məsələn, mən təlimlərdə də iştirak etmişəm, Singapur təhsilində də. Tutaq ki, Singapur təhsilində bu gün nələr var? Məsələn, biz görürük ki, orada hər şey var. Hər şey də normasında və hər şey vaxtında, vaxtında təyin olunmuş istiqamətdə yerinə yetirilir.
Gəlin baxaq görək ki, indi bizim müəllimlər ora inteqrasiya eləsələr, onlardan öyrənsələr, bunu edə bilərlərmi? Mən sizə 100% söz verirəm ki, edə bilərlər. Edə bilərlər. Sadəcə olaraq o mühiti öyrənmək lazımdır ki, bu hazır mühitdir də qardaş, onlar gəlib çıxıblar ora, inkişaf eləyiblər. İndi biz o mühiti öyrənməliyik ki, o mühitə biz də o istiqamətdə işləyək. Bayaq qeyd elədimi, bir çox müəllimlərimiz hələ 2-3-4 yazır məktəbdə uşaqların gündəliyinə. Yəni bundan çıxsınlar da qardaşlar, yəni yaxşısına getsinlər. Bugün daha biz daha sürətlə hansı istiqamətdə hərəkət eləyə bilərik, taksi rəqəmsalda, sistemdə və s. və ilə xeyr. Onu bəyənib götürmək lazımdır və mən inanıram ki, qısa müddətdə bizim o qədər innovativ, yaxşı müəllimlərimiz var ki, Azərbaycan müəllimləri çox güclüdürlər, mən bunu sizə deyim. Azərbaycan müəllimləri çox innovativdirlər. Azərbaycan müəllimləri şagirdlərlə işləməyi çox yaxşı sevirlər və bunu bacarırlar. Və mən inandırım sizə ki, onlar bunu çox yüksək səviyyədə nail ola bilərlər. Və mən inanıram ki, o eləyəcək. Və mən o ki, qaldı ki, xarici pedagogların, belə deyək ki, siz bir Andreas Fleicherin müzakirə eləmişdiniz öz verilişimizə. Mən ki, ona baxmışdım. Çox maraqlı və mən onun o 21-ci əsrin məktəbi necə olmalı da, məktəb modeli necədir? Və mən onu öyrənmişəm demək olar ki, doğrudan da çox maraqlıdır. Mən hamıya təklif eləyirəm ki, onu öyrənsinlər və tətbiq eləsinlər. İnandırım ki, orada böyük uğur var. Onu tətbiq eləyə bilsək, biz çox böyük uğur qazana bilərik hər bir məktəbimizdə. Və yəni ki, bayaq qeyd elədim, Ken Robinsonun yaradıcı məktəblər layihəsi. Biz necə yanaşmalıyıq? Əgər biz gerilikdə qalan bir məktəbimiz varsa, onu hansı tənqidi baxışla yanaşmalıyıq? Nələri müzakirə edib dəyişməliyik? Və necə? Bu gözəl, özə bunun kitabı Azərbaycan tərcümə olunub. Bizə təhsilində vermişlər bu kitabı, mən oxumuşam. Bu tərcümə olunub da bunu əldə də eləyə bilər bizim müəllimlər. Valla, bu çox yaxşıdır. Qoşqar müəllim. Yəni, bizim müəllimlər bunları oxusalar, mən inanıram, bizim müəllimlər arasında bunları oxuyanlar da var, bilənlər də var, yəni tətbiq eləyənlər də var. Ancaq mən hamıya təklif edirəm ki, bu şəkildə onlar oxumalıdırlar. Çoxların deyə bilərəm, Anna Sullivan var, mən bilən, belə bir, mən buna rast gəlmişdim, internetdə oxumuşdum. Görmə əngəlli uşaqlarla iş, bu çox maraqlı bir sahədir. O necə görmə əngəlli uşaqlarla işi qurub o vaxtları. Bu istiqamətdə də bu da təhsildir. Bu da çox maraqlı bir təhsil növdür. Fərdi təhsilə xəstəlik, yəni bizim xüsusi komissiyalarımızın olan təhsilinə yanaşmadır. Sonra Frederik Fröbel var, məktəbə qədər təhsil. Bu dəqiqə bizə bu çox vacibdir. İnandırım sizi. Məktəbə qədər təhsilimizi qurmaq üçün onun fikirlərindən, ideyalarından istifadə etmək çox maraqlıdır. Və eyni zamanda mən bunu da qeyd eləmək istəyirəm ki, bizim özümüzün təhsil institutumuzda çox yaxşı pedagoglarımız var. İndi biz xarici təhsil danışdıqdan sonra Azərbaycan Pedagoji Universitetimizdə çox yaxşı pedagoglarımız var. Hətta məktəblərimizdə çox yaxşı pedagoglarımız var. Bunların praktikasına istifadə etmək lazımdır. Məsələn, təhsil institutunda əvvəl müəllim praktikasından istifadə etmək çox möhtəşəmdir. Yəni, bunu aparıb müəllimlərlə görüşdürmək lazımdır, test-test. Belə bir layihələr həyata keçirtmək lazımdır. Belə bir TV verilişlər həyata keçirtmək lazımdır ki, müəllimlər bunların danışıqlarına qulaq asınlar. Məktəblərdə necə iş durmaq lazımdır bu istiqamətdə. Bu verilişimiz ki, var, bu çox maraqlı verilişdir. Məsələn, burada da müəyyən məsələləri analiz eləmək və üzə çıxartmaq, bizim təhsilimizə uğur gətirən məsələləri müzakirə eləmək lazımdır. Eyni zamanda mən qeyd edeyim ki, sizə, məsələn, mən Mircəlal Paşayevin həyatını yaxşı öyrənmişəm və o gözəl bir pedagog olub. Alim olmaqla bərabər, yazıcı olmaqla gözəl pedagog olub. O nə qədər insanlara, uşaqlara kömək edib, oxuyan tələbələrə, şagirdlərə. Baxın, görək, onun yanaşması nə gözəl olub. Yəni, bu insanları hər cürə, bu cür pedagogların işini öyrətməklə bizim gənc nəsilə. Yəni, göstərmək lazımdır. Hər birini göstərmək lazımdır. İstər xarici pedagogları, istər öz pedagoglarımızı və bunları, belə deyək, ümumiləşdirib, onların işlərində hər bir addımda əgər bir şey öyrənsələr, mən belə hesab edirəm ki, onlar məktəblərimizə çətinlik çəkməzlər. Mən, yəni, indi bir yadıma düşənləri dedim, qeyd eləmək istəyirəm ki, əlbəttə ki, bir neçə
Hindistan güclü pedagogları var, Çitay'da olan güclü pedagoglar var, onların da öz iş prinsipləri var. Yani onlar da öğrenmek öz yerine düşerdi, yani vaxtında onlarda, təkcə Avropanı yok. Yani bu bize uygundu da, biz bir yerde yerleşirik ki, Avropa ile Asya arasındadır. Biz ikisini de bəhrələnsək daha yaxşı olar mənimlə gəlir. Təşəkkür edirəm. Bir məktəb direktoru Rəşad Bəhli deyir ki, xoşbəxt məktəbi xoşbəxt kollektivlə təyin etmək olar mı? Yəni, xoşbəxt kollektiv varsa, xoşbəxt məktəb demək olar mı həmin məktəbə? Kollektivin xoşbəxtliyi humanizm prinsiplərindən başlanır. Əgər bugün məktəbin nəticəsi yerləşdiyi ərazidən, ətraf mühitdən asılı olaraq aşağı olursa və bu kollektivin xoşbəxtliyinə mənfi təsir edirsə, rəhbər olaraq hansı addımı atmalıyam? Rəşad müəllim dərdlərindən danışır. Çox sağ olun Rəşad Təşəkkür edirəm Rəşad müəllimə. Mən bilmirəm Rəşad müəllim hansı məktəbin direktordur, düzü? müəllimiz dediğiniz için. Ağdam, Hə, Ağdam məktəbinin direktoru. Başa düşdüm. Bu, mən aydındır mənə ki, bu hansı xoşbəxt kollektivdir artıq. Yəni, aydındır. Xoşbəxt kollektiv Rəşad müəllim, onu siz yaratmalısınız. Mən bunu sizə deyim. Ağdam, Bilirsiniz necə bəli. yəni? Kollektivimiz xoşbəxtdir. Deyir ki, kollektivimiz xoşbəxtdir. Bəli. Amma deyir, Uğurları yoxdur. uğurları zəifdir. Valideynlər bu prosesə de çox da dəstək olmurlar. Belə bir vəziyyətdir deyir. Mən bayaq zaten bunu cavablandırmışdım öz qeydimdə. Deməli burada necədir də? Mən başa düşürəm. Bu deməli hər halda ki Ağdam məktəbi başqa bir rayonda yerləşir, o da ola bilər və ya ki Ağdamın bir kəndində də yerləşə bilər. Bu şəkildədir. Aydın məsələdir ki bu əhali əziyyət çəkmiş bir əhalidir. Bunları anlamaq olar, yəni birinci növbədə. Birinci bunu başa düşmək lazımdır. İkincisi bayaq qeyd elədik. Kollektivimiz xoşbəxtdir. Yəni xoşbəxtdir o cəhətdən ki, hər gün işinə gəlir, lazım olanda bir yerdə gəzməyə gedirsiniz, lazım olanda bir yerdə bir ad günü keçirirsiniz, bir tort kəsirsiniz, xoşbəxtlik elan edirsiniz, bir-birinizlə mehribansınız. Bunlar hamısı bir xoşbəxtliyin bir nümunələridir. Ancaq uğur qazanmaq o demək deyil ki, sizin xoşbəxtliyinizə təsir etməlidir. Bu bir. İkincisi, uğur qazanmaq üçün daha nə eləmək olar? Siz bunu soruşursunuz bizdən. Yəni kollektivimiz xoşbəxtən uğur qazana bilmirik. Mən bayaq qeyd elədim. Uğur qazanmış hər hansı bir məktəbnə ki, onlar uğur qazana bilirlər. Xahiş edirəm sizdən. Bir dostlaşın o məktəbnə. Bir ara bir ora gedin. Bir onlardan öyrənin. Belə məktəb modellərimiz var. Müxtəlif rayonlarda sizin də çox ehtimal ki, yaxında yerləşən hər hansı şəhərdə, qəsəbədə, kənddə olan bir yaxın məktəbdə ki, uğur qazananlar var. Bax, onlarla bir münasibət qurmaq lazımdır. Bəzən də, bayaq mən başa düşdüm sizin sualdan ki, mühit, yəni əhalinin oxumağa belə deyək, marağı yoxdur. Bu marağı yaratmaq lazımdır. Bu marağı yaratmaq üçün bayaq mən sizin nümunələr elədim, dedim. Birinci bir sərgi təşkil edir. Kəndin ən yaxşı yerində o şagirdlərin qurduğu bir nümunələri göstərin. Bəyan ki, qonşu məktəbin birindən ora sərgi eləyib uşaqların yaradıcı bir məktəbdə uşaqların yaratdığı şeyləri ora gətirin. Qoy həm sizin uşaqlar görsün, həm də valideynlər görsün. Valideynləri dəvət eləyir Rəşad müəllim. Valideynlərlə ünsiyyəti qurmaq lazımdır. Onlarla ünsiyyəti qursanız, heç bir valideyn, elə bir valideyn yoxdur dünyada ki, o desin ki, mənim uşağım savadsız olsun. Hamı istəyir uşağı savadlı olsun. Evdə oturub ən belə təhsili sevməyən adam da fikirləşəndə deyir, nə yaxşı olar, mənim də uşağım savadlı olsun. Belə. Yəni qeyd eləmək istəyirəm ki, Rəşad müəllim, burada sadəcə olan işi qurmaq lazımdır. Siz strateji planlaşdırma yazmalısınız. Əgər bunda çətinliyimiz varsa, indi mən Qoşqar müəllimdən xahiş edirəm ki, strateji planlaşdırmanın yaradılması ilə bağlı belə bir görüş təşkil etsin. Bu çox maraqlı olar. Mən bilirəm ki, şəhər məktəblərinin bir çoxunda bunlar təşkil olunub, var. Rayonlarda da var yazanlar. Yəni bir çox məktəblərin ki, bəli, bir çox məktəblərin ki, uğurları var, onları strateji planlaşdırma ilə işləyirlər. Yəni bu praktikanı sadəcə olaraq kəndlərə, təhsil mühit zəif olan direktorlara və s. öyrətmək lazımdır, bir. İkincisi, bayaq Rəşad müəllim, mən sizə xahiş elədim ki, bütün yəni direktorlardan ki, məktəblərdə monitorinqlərin aparılmasına öyrəncəli olun. Siz istəyirsiniz təhsil mühiti qurasınız, monitorinq aparın.
Şagirdlərinizi yoxlayın, həvəsləndirin onları təhsilə, müxtəlif yollarla. Şərt o demək deyil ki, siz mütləq şagirdi məcbur eləyəsən ki, oxusun. Mühit yaratmaq lazımdır ki, şagird özü oxusun. Bax, mən bunu deyirəm, ha. Səhərdə mən danışığımda əsas məqsəd bundan ibarətdir. Şagirdi məcbur eləməyin heç nəyə. O, əgər məcbur olunmasa, məktəbə qana da çox gələcək. Məcburi bir yerə heç kəs getmir. Məcburən getmirlər. Onlar öz istəyi ilə gəlməlidirlər. Bilirsiniz, sevməlidirlər məktəbi. Məktəbi sevdirməlisiniz onlara. Necə sevdirmək olar? Görsünüz, məktəbi yaxşı sevmirlər. Onlara bir dənə, belə deyək, bir filmoteka düzəldim bir otaqda. Bəzi şagirdlər var ki, onlar evində çox şeyə baxmırlar. Qoy gəl, burada baxsınlar kollektiv şəkildə. Onu başlayacaqlar məktəbi sevməyə. Bir də görəcəksən ki, başqa bir oyun təşkil eləyin. Oyun oynasınlar. Başlayacaqlar, oyun oynayırlarsa onlar sevəcəklər. Mən bir praktikam da var. Mən gördüm ki, uşaqlar çox elə məktəbi sevmirlər. İki dənə iqra aldım, qoydum oraya, iqra Rusiyada oyun oynamaq üçün. O qədər uşaqlar qanad açıb ora gəldilər ki, hamısı oynamaq istəyirdi. Ha? Və sonra dedim ki, o vaxt siz yaxşı verəcəm sizə oynamağa ki, oynamağa, dərslərimizə yaxşı qiymət alasınız. Sonra sizə buraxacaq, amma otağa oyun da oynayasınız. Kompüterdə oynayasınız bir-birimizlə, informatik otağında və s. və ilə. Ancaq gərək riyaziyyatda yaxşı qiymətlər alasın. Kim yaxşı qiymət aldı, onu buraxacaq amura. İnandırım sizi ki, bütün uşaqlar başladı yaxşı oxumağa. Yəni, bunun yolunu tapmaq lazımdır da. Yoldur da bu. Bilirsən, oturub fikirləşmək lazımdır. Tək fikirləşmək çətindir. Bunu da deyim sizə. Tək fikirləşmək çətindir. Onu yolunu tapıb bir neçə adam bir yerdə fikirləşir. Tapır ki, nə eləmək lazımdır? Uşaqlarla necə rəftar eləmək lazımdır? Və s. Təşəkkür edirəm. Mənə gəlir ki, yəni mübadilə yaratmaq bu ən yaxşı variantdır. Və bir də belə deyək, şagirdləri maraqlandırmaq buna. Ən maraqlısı budur. Buyurun. İbrahim müəllim də bir məsələyə toxunur. Deyir ki, ibtidai sinif çox önəmli olmasına rəğmən bəzən olur ki, ibtidai sinifdə müxtəlif sinifləri birləşdiririk. Amma məsələn, 5-ci sinif 3 nəfər uşaq varsa belə, onu artıq 5-dən sonra birləşdirmirik. Yəni, halbuki deyir, bir ibtidai sinifdə ingilis dilini öyrətmək və s. nə qədər çətindir. Olmaz mı ki, deyir, ibtidai sinifdə də 3 nəfər belə olsa, müstəqil sinif olsun, deyir. Valla, bu bizim, belə deyəndə, bu bizim işimiz deyil, bu qanundur. Bu kompleksləşmədir, sinif kompleksləşmələri deyirlər buna. Yəni, balaca məktəblər var ki, orada şagirdlər az olur. Tutaq ki, birlə üçü birləşdirlər, iki ilə dördü birləşdirlər və ya birlə ikini birləşdirlər. Belə deyə, yəni, baxırlar nə cür birləşdirmələrdir. Bu birləşdirirlər və burada mən başa düşürəm. Bu da sadəcə olaraq tədris mühiti çox pisdir bu vəziyyətdə. Mən bunu heç də bəyənmirəm. Ona görə ki, orada dərs deyən müəllim bu komplektdə eyni dərsdə həm dördüncü sinifə dərs deyir. Həm birinci sinifə dərs deyir. Belə deyək, mən də bəyan ikinci sinifə dərs deyir. Müxtəlif yaş fərqi olan uşaqlara dərs deyir. İndi inandırım sizi ki, tutaq ki, 2-4 götürək. Dördüncü sinifə dərsi deyir, sonra başlayır ikinci sinifə deməyə. Dörd üçün bu maraqlı deyil axı. Bəyan ki, ikinci sinifə dərsi deyir, sonra başlayır dördüncü sinifə deməyə. Orada artıq uşağın beyni yorulur ikinci sinifin. Ki, o dördüncü sinifin tapşırıqlarını və nə bilim, və s. dilləyir. Yəni, bu, bilirsinizmi, bu sadəcə olaraq məcburi hallardır bu şəkildə olan kompleksləşmələr. Bu, bir o qədər də uğurlu bir istiqamət deyil. Mən də dəstəkləyirəm sizi. Ancaq, yəni, bu neynəmək olar? Bu gün qanunvericilik belədir. Biz bunu, əlbəttə ki, təhsil qanunvericiliyi budur ki, yəni, bu şəkildə olmalıdır. Mən başa düşürəm, yuxarı siniflərdə bəli, ayrıdır. Ancaq, yəni, aşağı siniflərdə belə olur. Ümid edək ki, gələcəkdə bu məsələlər hamısı düzələcək. Yəni, yenə də biz təşəkkür eləməliyik dövlətimizə ki, ən belə xırdaca məktəblərimizdə, deməli, inandırım sizi ki, elə məktəb var ki, 3 şagirdi var, orada 17 müəllim işləyir. Maraqlıdır da. Yəni, gör dövlətimiz nə qədər şagirdlərin təhsilinə önəm verir. Bəs bunu qiymətləndirmək lazımdır da. Bəs bunu da başa düşmək lazımdır ki, indi hər bir 2-3 uşaq üçün də bir sinif komplekti açmaq da bu da böyük bir problem təhsil üçün. Yəni, bunu da nəzərə almaq lazımdır. Məktəblərdə bu şərait yoxdur. Qoşma müəllim, balaca məktəblərdir, onların şəraiti də buna uyğun deyil. İndi məktəblərdə bilirsiniz ki, ən xırda belə qıraq kəndimizdə bizim modul məktəblər inşa edilir. Orada tədris mühiti yaradılıb.
İnandırmışsa şeyler bizim mod məktəblərimiz var ki, adam gedir orada baxanda elə istəyir ki, orada dərs desin. O qədər maraqlıdır, o qədər gözəldir. Elektron məktəb deyə balaca modul məktəblərimiz. Yəni belə bir şeylər var. Ancaq indi ümid eləyək ki, gələcəkdə bunlara baxılacaq və bəlkə də gələcək. Bu bizim, yəni belə deyək ki, hələlik ixtiyarımızda olmayan bir şeydir. Təşəkkür edirəm. Bəli. Son olaraq Rövşən müəllim, bu sualı qeyd etmək istəyərdim. Ümumiyyətlə, bəzən olur ki, şagirdlər deyək ki, valideynlərlə bahəm repetitora meyil edirlər və bu da məktəbin fəaliyyətinə zərər verir, məktəbin ümumi gedişatına zərər verir. Uşaqlar sadəcə qrup fənlərindən çalışmağa çalışır və yaxud ümumiyyətlə digərləri də həvəsdən düşür. Buna nə məsləhət görərdiniz və yekun olaraq ümumiyyətlə təhsil işçilərinə, müəllimlərə, direktorlara nə çağırışlarınız var, nə məsləhətləriniz var, son olaraq fikirlərinizi bildirərdiniz zəhmət olmasa. Təşəkkür edirəm. Bax, bu məsələ doğrudan da çox önəmlidir, bu repetitorluq məsələsi də. Biz bilirik ki, bütün 9-cu sinifdən başlayaraq, hələ bəlkə bəzi yerlərdə, lap aşağı siniflərdən şagirdləri repetitorların yanına qoyurlar. Yəni, bu nəyə getirib çıxardır? Mən, məsələn, mən əvvəlcə belə hesab edirəm ki, tutaq ki, internetdə yazılmış əgər bir məlumat varsa, onu biz şagirdə əzbərlətdirmək deyilik. Bugünkü uşağımıza, bugünkü məktəblimizə, belə deyək. Əgər bu, bunu internetdən baxıb bilirsə, varsa internetdə bu, belə, mən indi internet deyirəm, başqa istiqamətlər də nəzər tutmaq olar, kitab və s. və elə. Bunu biz şagirdə nəyə lazımdır ki, biz bunu illərlə bunu əzbərlətdiririk? Maraqlı burasıdır. Yəni, tarixləri əzbərlətdiririk, nə bilim, nələri əzbərlətdiririk və s. və elə. Və bu uşaq, inandırım sizi ki, Qoşqar müəllim, mən praktikamda olan şey deyəm, bunu deyirəm sizə. 3 il dalbadal bu əzbərçiliyə gedir. Gedir, imtihan verir. İmtihandan sonra uşaq görür ki, əslində bu heç də buna lazım deyildi. Bilirsinizmi? İkinci qrupa gedən şagird, tutaq ki, gedib İqtisad Universitetinin Maliyyə Fakültəsində oxuyacaq. Bu sırf riyazi bir ixtisasdır və maliyyəçi olacaq bu. Maraqlı burasındadır ki, uşaq bütün tariximizi əzbərdən rəqəmləri bilməlidir. Mən bunu dünya praktikasında heç bir yerdə buna rast gəlməmişəm. Bu çox şeylər oxumuşam. Görməmişəm ki, başqa bir yerdə bu vacibdir və lazımdır. Ancaq bugünkü gündə uşaqlar bunu illərlə müəllimləri yanına getməklə əzbərləyirlər. Və gedib düşürlər, belə deyək, lap toplayıb, belə danışaq ki, 650 baldan yuxarı bal toplayaraq. Gedib düşür bir ali məktəbə. Orada onun istiqaməti sırf maliyyədə maliyyəni bəyənir. Maliyyə xüsusuna girir. Qardaş, bugün buna, mən belə hesab edirəm ki, bugün buna lazımdır riyaziyyat, təmiz riyaziyyat. Yaxşı riyaziyyat bilməlidir. Ona imtihan verməlidir. Məntiqdən imtihan verməlidir. Məntiqdən imtihan verməlidir. İnformatikadan imtihan verməlidir bu uşaq. Maliyyə xüsusuna girmək ki, məsəl üçün belə qiymətləndirək də. Yəni, bu istiqamətdə öyrənməlidir. Yəni, bu məcburi hal kimi siz deyirsiniz, repetitorların yanına gedirlər. Bax, bundan irəli gələn məsələlərdir. Ki, bugün validin məcbur olur. Ona görə ki, validin nə görür? Validin görür ki, orta məktəbdə keçirilən bir neçə saat dərslə bu şagird bunu anlamır və bəs eləmir buna. Bu artıq, bu şagird orta məktəb proqramını əslində bilir, onu öyrənir. Belə deyək də, çətinlik çətsə də öyrənir, onu müəllimdən qiymət almalıdır və s. və ilə xeyr. Uşaq gün ortaya qədər, belə danışaq, səhərdə gün ortaya qədər məktəbə gedir, gün ortadan sonra hamısı repetitorların yanındadır. Bax, bu uşaq üçün böyük bir ağır əzabdır. Biz bunu fikirləşməliyik, valla mən doğru bunu düzgün danışmaq lazımdır. İndi bunu müsbətdir, mənfidir. Bunu biz qiymətləndirmirik. Sadəcə olan faktı mən sadalamaq istəyirəm. Burada məktəblərdən yayılmaq məsələsinə siz toxundunuz. Orada ki, məktəblərdən şagirdlər repetitorun yanına getməklə yayınırlar. Əslində, mən öz praktikamda belə eləmişəm ki, mənim rayonumda ki, işləyirdim. İndi də istəyirəm, burada da gələn ildən bunu tətbiq edeyim. Belə ki, yəni bu şagirdlərin məktəbdən yayılmamalıdır bu məsələyə görə. Biz yerli kurslarına, yerli repetitor kimlərdir ki, repetitorlar? Bizim müəllimlərdir də.
Hamısı orta məktəbdə işləyən müəllimlərdir bir çoxları. Tək-tək onlar üçün qıraqdan gəlmə olar. Ancaq bunlar çoxu bizim orta məktəblərdə işləyənlərdir. Biz zaten bunları tanıyırıq rayonlar üzrə kimlər repetitordur. Və biz bunlara danışıb, söhbətlər aparmışdıq. İsmailədə hamı ikinci növbədə məşğul olurdu uşaqlarla. Birinci növbədə repetitorluq olmur bizdə. Hamısı dərslər məktəbindədir. Hamısı dərsdə məktəbdə otururlar. 11-ci siniflərdə, 10-cu siniflərdə, 9-cu siniflərdə mədən burada məni dinləyən direktorlar var 11-ci siniflərin tutaq ki İsmail'dan. Soruşa bilərsiniz onlardan. Hamısı məktəbində dərsində olur. Ancaq deməli ona görə ki müəllimlərin özləri onları birinci növbə repetitorluğuna çağırmırlar yanlarına. Deyir gəlmə mənim yanıma. Çünki ortadan sonra gələrsən. Saat 3-də, 3-də, 4-də, 5-də və s. Bu şəkildə bölür vaxtını. Yəni onlar dərs bitəndən sonra repetitorun yanına gedirlər. Bu məsələ yəni önəmi nədən ibarətdir? Mən nəyə gəlmək istəyirəm? Mən istəyərdim ki, bizim şagirdlər ən çox deməli ona lazım olan dilləri öyrənsinlər. Daha çox. Mən istəyərdim bizim şagirdlər məntiqi öyrənsinlər, riyaziyyatı öyrənsinlər, informatikanı öyrənsinlər. Mən digər fənlər də lazımdır, müxtəlif ixtisaslarda, fizika, kimya və s. Tarix də lazımdır, hüquqa, tarixə gedənlər üçün bu çox önəmli lazımdır və çox da güclü bilməlidirlər. Ancaq ixtisaslarda fənlərin düzgün bölünməsi və şagirdlərin bu istiqamətdə daha düzgün repetitorların yanına daha az getməsini təşkil eləmək olar. Mən belə hesab edirəm. Və eyni zamanda bildirmək istəyirəm ki, deməli, hər hansı əzbərçilik xarakterini də tərcizmək lazımdır. İstər məktəblərdə, istər digər istiqamətlərdə. Yəni, bu əzbərçilik şagirdə bir o qədər də müsbət nəsə gətirmir. Məntiqi cəhətdən şagird nəyisə öyrənməlidir, özününkü eləməlidir. Bayaq dedim, o tapmalıdır. Biliyi tapsa əgər o, özününkü eləsə, o qiymətli olmalıdır onun üçün. O ömürlü onun ki olacaq. Onun yadına çıxmaz. Valla mən indi orta məktəbdə oxuyan şeylər indi mənim yadımdadır. Ona görə ki, bizim müəllimlər oxuyan bizə onu həqiqətən öyrədirdilər, sevdirirdilər. Biz sevə-sevə onu öyrənirdik. Yəni, indi də yəni, onu sevdirib öyrətmək lazımdır uşağa. Və ki, onun yadına çıxmasın da bu məsələ. Qeyd eləmək istəyirəm ki, və siz Yekuna toxundunuz. Mən belə bir çağırış eləmək istəyərdim. Bütün məni dinləyənlərə. Deməli, birinci növbədə gəlin Azərbaycanın gələcəyi üçün bizə yetişdirilməsini tapşırılan, belə danışaq, insan kapitalını sağlam, qəhrəman, çevik, savadlı və xoşbəxt yetişdirək, tərbiyə edək. Hər birinizə təşəkkür edirəm. Mənə gəlir ki, bu ən gözəl sözləridir və biz çalışaq ki, həqiqətən də bizim o 44 günlük vətən müharibəsi dövründə o gənc qardaşlarımız getdi, o torpaqlarımızı bizə qaytarıb verdilər. Bax, o qəhrəmanı biz müəllimlər yetişdirmiş. Çalışaq ki, bundan sonra da onları yenə yetişdirək. Vətən üçün, vətənsevər, belə deyək, məsuliyyətli dürüstlük naminə. Təşəkkür edirəm hər birinizə. Sağ olun. Çox sağ olun Rövşən müəllim, minnətdarı, dəyərli həmkarlar. Siz də izlədiyiniz üçün biz də təşəkkür edirik. Rövşən müəllim, dəyərli vaxtınızı ayırıb gəldiyiniz üçün təkrardan sizə minnətdarlığımızı bildiririk. Gələn bələdçilərdə, gələn bələdçilərimizlə görüşmək diləyilə deyirik. Və həqiqətən də çox önəmli bir mesaj idi ki, xoşbəxt şagirdlər yetişdirəcək məktəbləri qurmaq dilə bizim qarşımızda duran missiyadır. Sağ olun dəyərli həmkarlar. Sağlıqla qalın. Sağ olun Rövşən müəllim. Sağ ol, təşəkkür edirəm. Təşəkkür edirəm.